Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Bakı vaxtı ilə saat 15-dir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Efirdə üz-üzədir. Bəli, bugün sizinlə üz-üzə olmaq üçün Dünya televiziyasına gəldim. Tək gəlməmişəm, bugün də mənim çox maraqlı qonaqlarım olacaq. Artıq birinci qonağımız televiziyadadır, təqdimatını gözləyir. Və böyük hörmətlə dəvət etdim. Çox maraqlı insandır, çox həddindən artıq. Və o, hər bir anın, hər bir saniyənin qədrini bilən insandır. Deyir ki, hər bir an özü bir tarixdir. Saniyə də tarixdir. Onların hamısını yaşayan isə bizik. Bəli, qonağım çox maraqlı insandır. Kimdir? Rauf Umudovdur qonağım. Təşəkkür edirəm, dəvətimi qəbul etdiniz. Buyurun, əyləşin. Rauf müəllim, xoş gəldiniz. Sağ olun. Bir daha təşəkkür edirəm ki, dəvətimi qəbul etdiniz. Minnətdaram sizə. İcazənizlə sizi televiziya tamaşaçılarına təqdim edim. Buyurun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü proqramımızın ilk qonağı Fotoqraflar Birliyinin sədri, beynəlxalq dərəcəli fotoekspert Rauf müəllim Umudovdur. Rauf müəllim, işləriniz necədir? Valla, tam səmimi desəm, işlər davam edir, yəni ki, fotoqrafiya sahəsində işlər davam edir. Sadəcə olaraq bunların hamısını, mən desəm ki, bugünləri razıyam, mən tərəfindən biraz düzgün alınmaz. Amma düşündüyümüz hələ planlar çoxdur, hər halda yəni, görəcək işlərimiz də çox oldu ona görə. Hələ mən yaxşıdır sözünü demirəm. Kafi hesab eləmək olar. Bugün sizə bir saata qədər vaxtı ayırırıq. Bu saat sizin saatınızdır. Və düşünürəm ki, söhbətimiz də çox maraqlı olacaq. Çünki maraqlı bir sahə haqqında danışacaq. Eyni zamanda maraqlı bir insan haqqında da danışacaq. Söhbət sizdən və sizin sənətinizdən gedir. Tanınan insansız, yəni adınız, soyadınız tanınır. Çünki elə bir işlə məşğulsuz ki, istər-istəməz hamımız bu sahə ilə necə deyim, əlaqəmiz var. Yəqin ki, razılaşarsınız. Razılaşaram ona görə ki, əvvəllər bu qəzet, jurnal zamanında, yəni ki, indi deyərdim ki, elektron saytlar da filandı. Onun üzərindən o qədər də, hətta belə deyərdim ki, müəlliflərin adını yazmağa belə redaktorların qısqanclığı da var. Biraz etiraf eləmək lazımdır, yəni düzgün danışmaq. Amma vaxtı ikən bizim, məsələn, qəzetlərdən tanıdığımız isimlər var idi, yəni imzalar var idi. Həmin imzaların içində mənim də adım keçib, yəni ki, o vaxt Bakı-Baku qəzeti idi, sonra Gənclə jurnalı idi, Azərbaycan gəncləri idi. Səhər qəzeti idi, hansı ki, məsələn... Siz eyni zamanda fotojurnalistsiniz. Bəli, mən özüm jurnalistlər itibadında üzvəyəm. Yəni ki, fotolarımı bəzi vaxt özüm də, belə deyək ki, mətin yazırdım, alınırdı. Çünki o çəkdiyim şəkilləri mən sevə-sevə çəkdiyimə görə, yəni o mövzunu özüm gördüyümə görə, hətta yazıları belə özüm yazmağa çalışırdım. Foto sizdən ötürü nəyi fayda edir? Mən deyərdim ki, əvvəla foto sənəti elə bir sənətdir ki, onu mən, bəlkə də mənim gücüm çatmaz onu ifadə eləməyə o fikri, amma belə qısa bir anlayışımı bildirmək istərdim ki, fotoqrafiya ümumiyyətlə bizim, hətta rəssamlar belə deyək ki, onlar da təsviri sənətlə çalışırlar, amma rəssamlardan fərqli olaraq fotoqraflar, tarixi yazırlar, yəni anı yazırlar, həyatın özündə olan anı yaza bilirlər. Yəni, fotoqrafiya bu qədər mənə elə gəlir ki, daha önəmlidir. Hətta yazıcılar hansı bir tarixi yazsalar belə, görürüz ki, ifadələrində, durğu işarələrində bir balaca yanlışlıq olsa, onda bütün fikir yanlış olur da. Amma fotoqrafiyada belə yanlışlıq olmur. Olmur. Məncə olmur. Peşəkar fotoqrafiyanın tarixinə bir ekskursiya edə bilər, yoxsa yox? Düzün deyim sizə ki, ümumiyyətlə, Azərbaycana fotoqrafiya haradasa 160 il üstündə, belə deyək ki, 161 ildir artıq Azərbaycanda fotoqrafiya sənəti, yəni ki, tanınıb,
ve bugüne kadar da yani Mişon'dan da üzü bu tarafa. Azerbaycan fotoğrafları da var. Mesela Mirzavad Axundzadə. İlk fotoğrafımız kim olub? Mirzavad Axundzadə deyirdi. Çünkü ben özüm de onu şahsen görmüştüm. 90 yaşında rahmete gedi. Ay, siz görmüşsünüz. 1906 yıl təvəllüdüydü. Ondan evvel de var idi yani fotoğraflarımız. Ancak böyle bir şey yani tendensiya var idi ki o vaxt fotoğrafya Azerbaycan'a gelende məhz Azerbaycanlıların əliyle gelmeyip. Mesela Fransızlar olub, diğer başka milletler olub. Onlar gelip mesela Azerbaycan'da neft bumunu, yani ki Azerbaycan o kadar maraqlı olub onlar için foto sahasında maraqlı olduğuna göre gelip Azerbaycan'da məhz fotoğrafyayla böyle deyək də məşğul olublar. Hatta ilk dəfə bizim birlik, yani ki Azerbaycan fotoğrafçılar birliği. Mən sözünüzü kəsəcəm, üzr istəyirəm, dönə-dönə. Yeri gəlmişkən qoy bu sualı verim. İlk foto şəkil hansı şəkildir? Bize ait olan. Azerbaycan'a ait olan. Mişona aitdir. Aha. Mişona aitdir. İndi, ne hal-hazırda mənim əlimdə yoxdur. Azerbaycan neft buruqları. Neftin fontan verməsi. Buyurun, devam edin. 98-ci ildə bizim Azerbaycan fotoğrafçılar yaranıb da. Amma ondan da əvvəl hələ Mişonun təşəbbüsü ilə 1894-cü ildə foto kino klubu yaranıb Azerbaycanda. O da ki, təbii ki, yani fotoğrafya elə bir sahə idi ki, ona nəzarətsiz buraxmaq olmazdı. Və o zaman da qubernatorun razılığı ilə həmin o klub yaranmışdı. Ümumiyyətlə, studiyalar açılanda belə qubernatorun razılığı ilə olurdu. Yəni, icazəsiz heç kəs foto studiya aça bilməzdi. Aydındır. Siz niyə fotoğraf oldunuz? Yəni, jurnalist de ola bilərsiniz. Düzdür, siz foto jurnalistsiniz. Ara bir öz yazılarınıza, öz şəkillərinizə də öz yazılarınızı qeyd etmişsiniz. Ama yani həkim de ola bilərdiniz. Televiziyada da çalışabilirdiniz. Televiziyada çalışmışsınız çox qısa bir müddətdə. Hə, çox qısa bir müddətdə olub. Ədəbiyyatçı da ola bilərdiniz. Niye məhz fotoğraf? Sadəcə olaraq hətta belə deyim də, indi bəlkə də mən bunu efirə deməzdim, amma indi demək məcburiyyətindəyəm. Mənim ilk dəfə, yəni ki, məktəbi bitirən kimi universitet institutda sənədlərimi vermişdim. Onda rəhmətli atam məndən soruşdu ki, sən hara daxil olmaq istəyirsən? Dedim, mən sənədlərimi vermişəm. Bizim dövrdə də deməli, əsas institutlara, universitetlərə imtihan avqust ayında başlayırdı. Bizim İncəsənət Universiteti iyul ayında başlayırdı. Belə bir qaşqabağın yığdı ki, şey, götür oradan sənədləri, apar ver, ya hüquqşünas ol, ya da ki, həkim ol yine. Onda anam rəhmətli də mənim tərəfimi saxladı. Hə, mən cavab verdim ki, özüm oxumaq istəyirəm. İlk cavabım bu oldu. Onda dedi ki, bundan kimya, biologiya ilə o qədər arası yoxdur. Amma hüquqşünas da bundan olmaz. Çünki o qədər sərtdir ki, yəni bir sözün üstündə dayanacaq və heç kəs bunu yola gətirə bilməz. Və bunun hüquqda ömrü az ola bilər. Ona görə də yəni o iki sənətdən belə uzaq olmuşam. Amma ədəbiyyatı sevənəm. Ədəbiyyatı sevənsiz. Bəli. Sizin nəslinizdə, şəcərənizdə kimsə fotoğraf olub? Yox, olmayıb. Heç kim olub. Bəs sizdən sonraki nəsil? Yəni, məndən sonraki nəsil, hal-hazırda mənim kiçik oğlum Hərbi Akademiyanın fotokino işlərinə baxır. Böyük oğlum da ki, Azərbaycandakı TRT təmsilçiliyinin kino operatorudur. Oğlunuz? İlkin Umudov, bəli. Dörd övladınız var? Dörd övladım var. İki qız, iki oğlan. Bəli. Bəs qızlar? Qızlar yani sevirlər, ancaq ən çox böyük qızım görmə, yani ki foto kimi görmə qabiliyyəti çox güclüdür. Evdə kim şəkilləri çəkir? Evdə hamısı. Maşallah. Siz də şəkil çəkirsiniz? Yox, evdə mən şəkil çəkmirəm. Niyə? Evdə bəzi vaxt indi o böyüklər mənə bağışlasın, nəvələrin şəklini çəkəndə, hə, onlara həvəsim olur. Çünki nəvələr, özünüz bilirsiniz də, biraz deyir, nəvə baladan şirin olar deyirlər. Düzdür, balalarımı mən çox istəyirəm, amma nəvələrin də öz şirinliyi var da. Hərdən əllərini aparata alıram ki, siz Allah bu uşağı belə çəkməyin. Yəni ki, biraz özüm istədiyim kimi yəni görmək istəyirəm, ya o gördüyüm şəkillər də alınır. Deyirlər, fotoqrafların baxışları tam fərqlidir. Bizim görmədiklərimizi fotoqraflar görür. Belə deyək də, bax, belə bir ağ vərəqdir, üstündə yazılan ağ vərəqdir. Biz də bunu ağ kimi görürük, siz də bunu ağ kimi görürsünüz. Amma orada bir başqa rəsim görə bilərik. Amma nədənsə siz onu, belə deyim də, hansısa bir yerində nöqtəni görürsünüz. Deyirsiniz ki, bu nöqtə nə isə söylüyür, nə isə deyir. Sözsüz, yəni ki, biz əgər doğrudan da hər şeyə vizual şəkildə baxırıqsa, yəni ki, təsviri görürüksə, təbii ki, yəni ki, belə deyək də, filologlardan, hüquqşünaslardan fərqli olaraq
bizim görme imkanlarımız daha farklı olur. Bəzi vaxt, məsələn, hal-hazırda bizim birliğin üzvləri var ki, məsələn, gömrüğün polkovnikidir, o da fotoqrafiya ilə məşğul olur, həkimlərimiz var, diş həkimləri var, məsələn, onlar da fotoqrafiya ilə. Sözün əsl mənasında fotoqrafiya özünə cəlb eləyən bir sənətdir. Müasir sənətdir? Mən deməzdim, çox müasirdir. Sadəcə olaraq texniki tərəfdən müasir hesab eləmək olar. Aha. Amma fotoqrafiyanın, mən deyərdim ki, tarixi insan yaranandandır. Nəyə görə insan yaranandı? Çünki hər kəs gördüyünü ya sözlərlə ifadə edir, ya da bir rəsimlə göstərməyə çalışır. Buna misal olaraq uzağa getməyə, elə bu Qobustan qayaları. Qobustan qayaları tək Azərbaycanda deyil, dünyanın hər yerində belə qaya rəsimləri olub. Yəni, insanlar həmişə cəhd edib ki, gördüyü bir təsviri digərinə çatdıra bilsin. Məsələn, o qayanın üstündə yallı rəqsidir və yaxud başqa şeylə. Bizə o tarix oradan gəlir də. Yəni, həm görürük. Yəni ki, o təsvirin özünü görə-görə biz bunu şahidi oluruq ki, əvvəldən nə olub? Şifahi ədəbiyyatımız da gəlib çıxıb bizim bugünə, sonra təsvirlər özləri də. Yəni ki, fotoqrafiya sənəti, belə deyək də, indi bugünləri texniki tərəfindən tərəqqi tapıb, amma vaxtı ikən daşların özü ilə belə qayaların üstündə rəsimlər çəkiblər. Sonra da rəssamların özlərində, rəssamlar inciməsin mənlə, mən olan işinə müdaxilə edəmirəm. Onlar özləri də ayrı-ayrı texnika ilə, istər yağlı boya olsun, istəyir, məsələn, sulu boya olsun və yaxud da istənilən bir texnikadan istifadə edirlər. Bu günləri, məsələn, belə deyək ki, fotoqrafiya bir az öncə, yəni 2000-ci ilə qədər haradasa filmlərinə çəkilirdi. Amma bu günləri rəqəmsaldı. Yəni, getdikcə tərəqqi var da, inkişaf edir. Bir sual vermək istərdim. Rəssamlardan danışdınız, Rafi müəllim. Rəssam və fotoqraf. Bir baxışdan onların peşələri bir-birinə çox oxşuyur. Eyni zamanda da çox fərqlidir. Sizin üçün onların oxşar və fərqli cəhətləri nədən ibarətdir? Mən belə deyərdim də. Onlar hadisəni təxəyyülündə canlandırıb rəsmi çəkə bilərlər. Amma fotoqraf gərək görsün, çəksin. Biz ışıqla çəkirik, onlar boya ilə çəkirlər. Bizim fərqimiz bundadır. Işıqla çəkirsiniz? Bəli. Studiyada ışıq olur? Söz-söz. Həm studiyada, həm təbiətin özündə. Çünki belə deyək də... Axı, qaranlıqda da şəkil çəkmək olur. Qaranlığın özündə də ışıq var. Bayaqlar dediniz, ax kağızda nə isə tapa bilərsən. Biz də qaranlıqda o ışığı da tapa bilirik. Sizin üçün qaranlıq küçə nədir, ışıqlı küçə nədir? Qaranlıq küçənin də özünün bir vahiməsi var, belə deyək. Düzdür, mən hər şeydən vahimələnən insan deyiləm. Amma hər halda vahimə sözü o qaranlığa aid şamil eləmək olar. Amma ışıqlı küçədəki təbii ki, hər insan səhər-səhər yuxudan oyananda səsdən, məsələn, hər şeydən fərqli olar. Birinci nəyə görür? Birinci ışığı görür. İşığı görür. Çünki ışığı gördüyünə görə... Hər dəni də açır. Bəli, səhərin olduğunu hiss edir. Bəli. Fotoqraf da ışıqla. Yəni ki, onun hər günü, hər saati, hər dəqiqəsi, hər saniyəsi ışığına. Aydındır. Bütün peşə sahələrində olduğu kimi, foto sahəsində də teleqdatların sayı artıb. Yəni, qeyri-peşəkarların sayı artıb. Münasibətiniz? Əvvəla, mən o qədər də yəni ki, orada bir qısqanlıq görmürəm. Nəyə görə? Çünki profesional, həqiqətən də profesionallığı saxlayır. Yəni ki, hər kəsənin öz çəkisi var. O diletantlıq da belədir ki, onlar da profesionallı yaxınlaşanda, profesionallı görəndən sonra bir balaca özünü yığışdıra bilər. Hər halda hər şeyin ciddiliyinə varmaq lazımdır. Yəni, ciddi olarsa, həqiqətən də bizim bugün bu sənətin arxasında tək mən deyiləm də, digər, məsələn, bizim fotoqraflar var, Fərid Məmmədovdur və digərləri, indi dünyasını dəyişənlər də var, Hüseyin Zadə və ilaxır. Məsələ burasındadır ki, biz sözün əsl mənasında bugünləri, çalışmaq istəyən o dilitantları görüb onlara yerini göstərməyi bacarsaq, təbii ki, onlar da yerini biləcəklər. Amma gələk biz onları inandıraq ki, sözün əsr mənasında bu belə deyil, belədir. Məsələ burasındadır. Rəhim əlim, toy şənliyinlərinə gedirik. Görürük orada bir neçə fotoqraf var, şəkil çəkirlər. Onların çəkdiyi, misal üçün, olubmu ki, hansısa bir toya getmişsiniz, sizin şəkilinizi çəkiblər və baxmışsınız, dərhal orada... Yəni, öz münasibətinizi bildirmişsiniz, belə deyərdim. Yoxsa susmusunuz? Susmağa üstünlük verirəm, çünki onlar çörək qazanır oradan. Amma onların da səhvlərini görürsünüz. Səhvləri təbii ki, görürəm. Amma əslində, mən toyda çox şəkil çəkdirmirəm.
Çox şəkil çəkdirmə. Niyə deyir, çəkməçinin çəkməsi heç vaxt təzə olmaz. İndi siz də şəkil, belə deyir, fotoqrafsız, bu sahənin peşəkarısız, amma özünüzü çəkməyi sevmirsiniz. Özüm özümü yox. Bir dəfə olub, bircə dəfə, onda da deməli, studiyada oturmuşdum, nəsə çox belə bir fikirli idim. Fotoqrafa belə baxdım, dedim, sən mənim halımı hiss eləmirsən. Dedim, nə olub ki? Dedim, sən bəs məni görmürsən belə. Yəni, mənim bu halımda niyə çəkmirsən? Yəni, sən əgər şəkil çəkənsənsə, sən hər hansı bir kimi görsən və yaxud da adi bir detalın özü. Məsələn, yerə düşən yarpağı görürsən, üstündə yağış damcıları, ona da bir münasibətin var da. İnsan oturub sənin gözünün qabağında, deyirəm, bayaqdan bu qədər fikir, beynim qarışıb bir-birinə. Sənə nəcə bir həyəcan gəlmədi ki, götürüm, bura, mənim bir şəkilini çəkim də. Yəni, bu həvəs gəlmədi sənə. Ondan sonra, hə, bağışla, götürüb aparat, dedim, artıq mən elə bil ki, sənə poz vermiş kimi oluram. Amma sən mənə həyatda gördüyün kimi çəksəydin, bu mənim daha çox xoşuma gələrdi. Tamam, mən doğumam rəssamdır. Özünə çox belə işini biləndi. Onu tərifləmək istəməzdim, amma peşəkardır. Hətta o, bilirsiniz necə, ona mən desəm ki, mənim şəkilimi belə çək, onu... Elə bil ki, o istəmir o elə çəksin. Deyir ki, çəkərəm, yumuşaqcasına belə deyək. Yumuşaqcasına mənim xətrimə dəymir. Söhbət mənim bibim oğlu Şahin Əliyevdən gedir. Rəssamdır, tanınan rəssamlarımızdan biridir. Amma o elə bil ki, məqam gözləyir. Həmin məqamda o oturacaq, nəyəsə çəkəcək. Misal üçün, öz babasının şəkilini yatan yerdə çəkmişdi. Sakitcə oturmuşdu, bax belə, mənim kimi kreslada, babanın şəkilini çəkmişdi. Misal üçün, mənim atamın şəkilini, o da, atam da heç özü hiss eləməmişdi. Amma olsa heç bizə də demədi ki, o onun şəkilini çəkir. Qara qələmlə, adi qara qələmlə, düzdür, o boya ilə işləyir, amma adi qara qələmlə o üzün cizgilərin necə göstərmişdi. Sizi inandıra bildi? Məni inandıra bildi də, belə deyiləsi deyil. Yəni, əsr sənət də öyrənməz, baxmır onun texnikasından, istəyir qara qələm olsun, istəyir rəngli boya olsun. Biz özümüz də, məsələn, fotoda istifadə elədiyimiz məqamlar var ki, ağ-qara çəkirik, rəngli çəkirik. Məsələn, ağ-qara şəkillərdə sən canlı həyatı göstərməyə daha çox ustalıq göstərməlisən, nəinki rənglidə. Çünki rəng aldadır. Ağ-qara rəngli şəkillər barəsində danışacaq. Mənim diqqətimi Şahinin çəkdiyi şəkillərdə bilirsiniz nə diqqətimi cəlb elədi? İnsanın bütün cizgilərini göstərməsi. Yəni, belə deyim, üzdə olan o mimik qırışlardan tutunmuş, yaş qırışlarına qədər, yəni 70 yaşında, 80 yaşında insanın üzündə olan o dəyişiklikləri, gözlərin baxışları, inan... Könül xanım, mən özür istəyirəm, bir sual verim sizə. İsti tavaya əl vuranda nə hiss edirik? İstisin. Rəssam da ən o hadisənin ən isti məqamını görür. Yəni, Şahin bəy onu çəkəndə təbii ki, onu yaşayır. O anı yaşadığına görə onu çəkə bilir. Bəs fotoqraflarda necədir? Sözsüz fotoqraflarda da var. Düzdür, indi pul qazanmaq xatirinə şəkil çəkənlər də var. Məsələn, saatlərlə bəlkə də axtardığını tapa bilmir. Çünki o bilmir nəyə axtarır. Amma axtardığını bilən insan təbii ki, hər an kameraya yaxın durmur. Kameraya əl vurmaq, kameranı incitmək deməkdir. Yəni, izafə şəkil çəkmək, kameranın elə bil ki, xətrinə dəyirsən. Hətta bir dəfə mənə bir sual vermişdilər ki, rəqəmsal fotoqrafiya ilə analog fotoqrafiyanın nə fərqi var? Mən onda belə bir cavab verdim. Bu, Türkiyədə olmuşdu bir festival zamanı. Onda dedim ki, mən çox hevslənirəm ki, analogdan rəqəmsala keçdik. Rəqəmsala keçənlərin bəlkə də onların ixtiyarı var ki, onlar vaxtı ikən analogdan işləyiblər. Bizim, məsələn, əlimizdə kamerada 36 kadr olurdu. 36, 24 və yaxud da ki, 12. Hər o kadrın biz qiymətini bilirdik, dəyərini bilirdik. Ki, məsələn, 36 kadrdan ən azından, yəni ki, heç belə... Əksəriyyət tərəfini ataq kənara, ən aşağısı bir 6-7 əməli başı şəkil olmalı idi. Yəni, bu bizim üzərimizdə idi. Biz bunu düşünürdük. Biz plonkanı
indiki kimi o rəqəmsalla əvəz edib istədiyimiz an, istədiyimiz qədər şəkil çəkə bilmərdik. Rauf müəllim, foto insan ömrünün bir anıdır. Tək insan ömrünün yox, tarixin bir anıdır. Tarixin bir anıdır. Mən indi belə deyim də insanı nəzərdə. Siz fotoda ancaq insanları görürsünüz, yəqin ona görə. Niyə həyatı da görmək olar? Kosmosdan da nəsə etmək olar. Sözsüz. İnsan ömrünün bir anıdır və o anı tutmaq üçün fotoqraf onun üçün önəmli nədir? Fantaziyası yoxsa müşahidəsi? Həm müşahidəsi, həm də ki belə deyək, qiymət verməsi. Müşahidə və qiymət vermə. Ana qiymət vermək məsələsi var. Çünki fantaziya belədir ki, fantaziya mənim o həmkarlarımla bəzi vaxt söhbət edəndə deyirlər ki, mən belə bir şəkil çəkmək istəyirəm. Orada bu olsun, o olsun filan. Deyirəm ki, qardaşım, sən olsunu fikirləşsən. Sən bu artıq onun fantaziyasıdır. Gətir, qoy masanın üstünə. Baxım, deyim ki, elədin. Amma o sənin fantaziyonda, sənin fantaziyon kimi minlərlə insan fantaziya, yəni ki, qura bilər. Mənə fakt lazımdır. Şəkil gətir, qoy ortalığa, deyim, hə, sən bunu yaratdın. Fantaziya öz yerindir. Fantaziya hər kəsin özünə aiddir. Məsələn, fantaziya belə deyir də, adətən deyirlər ki, insan yaşa dolduğu zaman fantaziyasında biraz geriləmə olur. Yəni ki, biraz həyata daha belə deyə, real baxmağı sevir. Düzdürmü? Amma ona baxmayaraq, real da baxsam, təbii ki, mən şəkilə elə çəkməyə çalışaram ki, mənim ətrafımda olan 10 adamdan fərqli çəkim. Təbii ki, mən onu başqa cür görürəm. 10 fotoqrafın arasında deyirəm. Aha, ama, yəni ki, ayrı, sadə fotoqraf olmayan yox. Fotoqrafların, sənətkarların arasında 10 eyni məqamda insan çalışsın, onun da fotoları ayrı-ayrı olmalıdır. Biri-birini təkrar edirsə, deməli artıq o işi bitirib. Yəni ki, onun işinə... Bizim... Biz rəqəmsal fotoyu keçmişik, yəni rəqəmsala keçmişik. Əvvəllər də şəkil çəkilərdi, indi də şəkil çəkilir. Mənim uşaqlığımda da şəkillər var idi. Valideynlərimin də şəkilləri var. Valideynlərimin, valideynlərinin də şəkilləri var. Bir sual vermək istərdim. Biz hətta sosial şəbəkədə də görürük. İllər öncə, yəni 70-ci illərdə çəkilən məzunların şəkili və bugünün məzunların şəkili. Mənim üçün maraqlıdır. O vaxt ki, insanlar tez qocalırdı, yoxsa bugünün deyim, insanları o fotolar vasitəsilə gec qocalırlar, yəni cavan qalırlar, uşaq qalırlar. Yox, qocalma əslində mənə elə gəlir ki, hər insanın öz təbiətinə aiddir. Yəni, şəkillərə biz baxanda o dövrün məzunlarına düşünürük ki, ilahi, elə bil ki, bu adamın 30 yaşı var, 17 yox. İndikilərə baxırıq, elə bil ki, 15 yaşları var, 17 Çünki onda yox. Heç bir Photoshop yox idi. Bu günləri mən təsəvvür edə bilmirəm o məzun fotoqraflarını ki, məzun şəkillərini çəkirlər. Çünki onların bəlkə də biraz ağır çıxar mənim bu sözüm. Anadan əmdikləri burunlarından gəlir. Çünki o qədər onları əzabı salırlar, o dağda çəkdirirlər, bu dağda çəkdirirlər. Belə deyək ki, məzun albomu təxminən bizim bu albom qədər olur. Amma vaxtı ikən bir səhifədə olurdu. Bir səhifə. Yuxarıda müəllimlərin müdürü. Və bizim də belə şəkilimiz var. Hamının da bir-bir şəkili və şəkillərin də yeri... Bir səhifədə də ki, bütöv şəkilidir. Şəkillərin də yeri dəyişmir. Yox, siz artıq sonraki dövrdən danışırsınız. Mən daha əvvələ gedirəm ki, bir səhifədə, bir karton kağızın üzərində çap olunurdu həm müəllimlər, həm direktor. Yəni ki, hamı və uşaqlar da oradaydı şəkilləri. Heç bir uşağın da yeri sonradan dəyişilmirdi. Çünki bir dəfə maket hazırlanırdı o maketlə. Amma indiki uşaqlara baxırsan, elə bir ki, hamı əlaçıdır, hamısı birinci səhifədə, birinci yerdədir. Bunu nətər qiymətləndirmək olar? Mən demirəm, təbii, əgər bu günləri bu o uşaqlar... Vakit demir ki, uşaq, misal üçün, kimsə əlaçıdır, onun birinci şəkil olsun, zəifi sonuncu olsun. Söhbət əlaçılıqdan getmir. Söhbət əlaçılıqdan getmir. Məsələ burasındadır ki, o şəkilin özünün quruluşunda, belə deyək, 30 şagird bir sinifdə oxuyub, ya 18 nəfər bir qrupda oxuyub və ilaxır. Bunlar necə qıyırlar ki, mənim şəkilim birinci olsun. Axı sən dostlarınla həqiqətən dostluq eləmişsənsə və bundan sonra nə dostluq eləyəcəksənsə, nə fərqi var buna? Bax, elə həmin sualı mən də verirəm. Nə fərqi var? Nəyə görə incitməyə çalışırsan, nəyə görə özü birinci görürsən, özü birinci görənsənsə, onda sən həmin uşaqlarla bir yerdə də ola bilməzsən axı. Ona görə də buradan bu halda bir çıxış yolu var. Əlifba sırasıyla.
Qoyursun. O da bir məntiqli bir fikirdir, bəli. Və əlifba sırası. Bəli, bəli. Vəssalam. Mən də sinifdə əlaç olmuşam, amma ki, yaxşı oxuyan olmuşam. Amma mənim əlifba sırası ilə, belə deyim, öndə deyildi də şəkil. Amma bugün özümüzü qınırız ki, həmin məzun albomunda nəyə görəsin şəkil 101-ci yerləri? Qətiyyən, qətiyyən. Yəni orada bir pislik varmı? Qətiyyən. Bəs bu günləri, bugünkü uşaqlar niyə belə fikirləşir? Bəlkə də indi uşaqlar biraz qeyzlənər mən bu fikrimə ki, nəyə görə Rauf müəllim çıxıb orada bizim yerlərimizi, sıralarımızı belə tənqid edir. Amma sözün əsl mənasında dost olmaq istəyirsənsə, mən deyirəm ki, məsələn, mənim evimdə yuxarı aşağı başı yoxdur. Yuxarı aşağı başı yoxdur. Ev dairəvidir. Masa da dairəvidir. Hər kəsində yeri öz yerində olmalıdır. Yəni, heç fərq eləməməlidir. Əgər fərq qoyuruqsa, onda deməli, bir masanın arxasında oturmağına dəyməz. Fərq qoyuruqsa, bir sinifdə oxumağına dəyməz. Və yaxud da ki, bir qrupda universiteti bitirəndən sonra, sabah üz-üzə gələndə necə fikirləşəcəksən ki, mənim yerim birinci olmalıydı, filan kəsin yeri ikinci. Nəyə görə o birinci oldu? Bəs bu fərqi hiss eləmədən necə dostluq eləyə bilərsən? Rauf müəllim, sizi daha çox hansı mövzu maraqlandırır? Yəni, o mövzuda çəkməyi sevirsiniz? Məsəl üçün, rəssamlarda var natürmort, rəssamlarda portret, nə bilim? Janrlardır, bildim. Yəni, janrlara bölmək istəyirsiniz. Sadəcə olaraq, mən özüm uzun müddət jurnalistika ilə məşğul olduğuma görə, yəni fotojurnalistika ilə məşğul olduğuma görə, mənim üçün o qədər fərqi olmayıb. Nəyə görə? Çünki o vaxt bizim məsul katiblər belə bir tapşırıq verirdi. Bax, səhifə sənindir, birinci səhifə sənindir. Bu səhifə sən elə bir şəkil gətirməlisən ki, orada, yəni ki, qəzet kioskda qalmamalıdır, satılmalıdır. Çünki sözün əsr mənasında indi yazıçılarımız inciməsin, mənim jurnalist yazıçılarımız inciməsin. Deyirlər ki, şəkil cəlb eləyir. Kioska ilk öncə şəkil cəlb eləyir. Ondan sonra yazıya baxırlar. Yəni, şəkil qəzetin sözü idi. Mən üzr istəyirəm, bəlkə də biraz ədəbiyyatda fərqli bir fikirə gətirirəm. Amma haqlı söylüyorsunuz. Bax, məsəl üçün, reklam şiddəri olur. Hara baxırsan, birinci şəkildir. Sonra isə yazılar gəlir. Və yaxud qəzetdir. Qəzetin üst səhifəsində şəkil iri-iri, böyük-böyük şəkillərdir. Və yazılar dərcə. İstər jurnal. Tam doğru söylürsünüz. Yəni, şəkil hər zaman diqqəti cəlb edir. Heç yazını oxumamışdan öncə maraq göstərir ki, təsvir də, insan bəli. Bu şəkil, bu könü xamı şəkili deyil. Bu nə ilə bağlıdır? Ondan sonra diqqətini çəkirsən ki, başlıq nə ilə bağlıdır? Nə yazıblar bu xanımdan və yaxud bu bəydən oturub oxuyursan? Tam doğru söylürsünüz. Yəni, diqqəti cəlb edir şəkil. Siz beynəlxalq dərəcəli foto ekspertsiz. Bir çox müsabiqələrdə iştirak etmişsiniz, tədbirlərdə iştirak etmişsiniz. Azərbaycanın orada yeri necədir? Deməli, keçən il noyabr ayında Bursa şəhərində 11-ci beynəlxalq festival keçirilirdi. O beynəlxalq festivalda 9 azərbaycanlı fotoqrafda iştirak edirdi və ondan başqa 36 fotoqrafın işləri orada sərgilənirdi. Yəni, hamını dəvət eləmək mümkün deyildi. Ona görə də bizdən, Azərbaycandan 9 nəfər fotoqraf orada iştirak edirdi. O zaman, deməli, məni də səhniyə dəvət elədilər danışın. Danışandan sonra belə oldu ki, suallar gəldi. Hətta Amerikada jurnalistikanı bitirmiş bir türk jurnalisti mənə biraz qəliz suallar verdi. Amma o qəliz sualların öhdəsindən çalışdım ki, gəlin. Tarkovskidan tutmuş da başqa bir, yəni ki, fotoqrafiyanı bu gün nə qədər. Hətta belə bir sual var idi ki, yəni sonunu mən deyəcəm. Orada sual verdi ki, siz uzun müddət Sovetlər İttifaqının məktəbini keçmişsiniz, yəni Rus məktəbini keçmişsiniz. Bunun Azərbaycan fotokino sənətinə təsiri. Mən dedim ki, biz təbii ki, texnikanı, hər şeyi onlardan öyrənməyimizə rəğmən, amma əksəriyyət filmlərimiz hamısı milli üslubda çəkilib. Foto özü də milli üslubdadır. Yəni ki, fotoqrafiyada, kinoda hansı bir sahə olur olsun, yəni ki, biz vaxtıykən hamımız beynəlxalq kinematografiya institutunu bitirirdik, gəlirdik də. Məsələn, məndən əvvəlki kinosu çalışan operatorlarımızdır, rejissorlarımızdır, hamısı beynəlxalq institutu qutarıb, kinematografiya institutunu. Onlar bura gələndən sonra təbii ki, Rus filmlərini çəkmirlər, onlar təbii ki, Azərbaycan filmlərini çəkirlər. Təbii ki, mən Azərbaycanda azərbaycanlıyam. Digər bir yerə gedəndə bizdən gözləyirlər. Əlbəttə gözləyirlər ki, biz Azərbaycandan gedəndə ora, məsələn, elə bir şəkillər aparmalı deyilik ki, Azərbaycanı təmsil eləməsin.
Mən belə deyək də, çox gəzmiş insanam. Əgər mən hansısa bir ölkədə olub, məsələn, mənim sərgilərim olub, xaricdə olub. Xaricdə mən təbii ki, Azərbaycanı təmsil edirəm və Azərbaycan şəkillərini orada sərgiləyirəm. Yəni Azərbaycanla bağlı. Rav müəllim, sizin kimi belə deyək ki, peşəkar, sizin kimi işinə imza atan fotoqraflarımız çoxluq təşkil edir, yoxsa azdır? Yox, kifayət qədər var. Təbii ki, seçim yəni, deyəndə... Yəni, söhbət Azərbaycan ərazisindən getmir, ha? Dünyaya çıxacaq fotoqraflardan söhbət gedir. Var, təbii. Siz, məsələn, Sənan Ələsgərov, Sənan Ələsgərov hal-hazırda indi Şəkinin Kiş şəhərində yaşayır, Kiş kəndində yaşayır. O, Sənan Ələsgərov ilk Azərbaycanlı fotoqrafdır ki, Grand Prix mükafatını Azərbaycana o gətirib. Fransada keçirilən beynəlxalq sərginin Grand Prix-sini Azərbaycana o gətirib. Yəni, bunu danmaq olmaz. Onun kimi də digərləri. Yəni, çoxdur bizim kifayət qədər. Hal-hazırda, məsələn, bizim fotoqraflar var. Belə deyək də, Azərbaycan Fotoqraflar Birliyi və yəni ona paralel ikinci bir klub da var, Gilavar Fotoqlubu var. Həmin Gilavar Fotoqlubu beynəlxalq müsabiqələrlə məşğul olur. Düzdür, Azərbaycan Fotoqraflar Birliyi də məşğul olur vaxt ikən. İndi onlar hal-hazırda məşğul olur. Yəni, həmin bizim fotoqraflar o beynəlxalq müsabiqələrdə iştirak edir. Son müsabiqədə 6 fotoqrafımız mükafat aldı, gəldi. Yəni, belə kifayət qədər var. Var. Fotoqraflar arasında qısqanclıq olmur ki, bir-birlərinin? Niyə də olmasın? Niyə də olmasın? Qısqanclıq varsa, rəqabət varsa, inkişaf da var. Sözsüz. Bu qısqanclığı, mən etiraz eləsəm ki, qısqanclıq yoxdur. Biraz düzgün alınmaz. Ona görə ki, sözün əsl mənasında qısqanclıq olmalıdır. Olmalıdır qısqanclıq. Amma ona deyirlər ki, ağ qısqanclıq olmalıdır. Bir var qara qısqanclıq, bir də var ağ. Yəni ki, sən bunu sevə-sevə... Ağ paxılıq, qara paxılıq. Bəli. Sən bunu sadəcə olaraq onun yaratdığını görürsən və çalışırsan ki, biraz daha yaxşını. Amma mən ona əleyhinəyəm ki, məsələn, görüb bir fotonu görüb, sonra gedib onu pis şəkildə təkrar eləməyini, onu qəbul eləmirəm. Rav müəllim, bir neçə il bundan öncə mən Cənub bölgəsinə istirahətə getmişdim, Lənkəran tərəfə. Və bir çox şəkillər çəkdirdim. Sonra biz bir evdə qonaq olduq. Gördüm, inək sağırlar orada. Və həyatımda birinci dəfə idi ki, dedim, mən də sağmaq istəyirəm. Mənə ləçək bağladılar, önlük bağladılar. Dedim, dedilər, amma inəyin gərək yanında duraq ki, səni birdən də, sən yatsan, səni vurar. Mən sakit-sakit başladım onunla danışmağa və yaxınlaşdım yavaş-yavaş. Başladım bunu, sağırdım. Düzdür, qorxurdum, amma danışa-danışa. Həmin anda bir nəfər, belə deyim, kənd cəmaatından mənim bir neçə şəkilimi çəkmişdi. Mənim belə qorxmağım, sonra belə yavaş-yavaş danışmağım, belə-belə çox qəribə anlamı. O şəkillərdə hiss olunur ki, siz birinci dəfə sağırsın. Dəyər, bax, ona gətirirəm sözümü. Sonra üstünə nə qədər keçdi, o şəkilləri mənə göndərdilər. Mən özüm o şəkilləri görəndə o qədər xoşuma gəldi. O qədər xoşuma gəldi ki, yəni heç mən bilmədim, mənim şəkilimi çəkirlər. Telefonla çəkilmişdi şəkil. Və o şəkilləri mənə göndərdilər. Sevə-sevə o şəkilləri mən paylaşdım. İnanın mənə, o qədər şəkil olur, belə durursan, belə durursan, asobu, xüsusi olaraq bəzənirsən, gəlirsən. Heç o şəkillərə o qədər rəy yazan olmamışdı. O inəyi sağdığım yerdə çəkilən şəkilə nə qədər adam demişdi ki, hiss olunur ki, Şənur xanım birinci dəfədir ki, inəyi sağır. Amma necə maraqlı şəkillər idi o. Sözsüz, sözsüz. Elə mən özüm bu günləri ilk dəfədir, sizin studiyaya gəlmişəm. Adam hazırlaşanda heç o cür istədiyin kimi alınmır. Çox qəribə bir şeydir. Bir dəfə çəkirsən, iki dəfə çəkirsən, üç dəfə çəkirsən. Onu tuta bilmirsən də, istədiyini ala bilmirsən. Amma biri də var ki, bax, elə bir dənə çək-çək-çək çəkildi və salam. Amma necə şəkil oldu? Maraqlı şəkil oldu, yadda qalan oldu. Təbii ki, o əlində istəyir telefon olsun, istəyir aparat olsun, kim olur olsun, sizin o anda çəkən vaxtda o sizdə onu hiss elədiyinə görə onları elə gözəl çəkə bilib. Hiss eləməsəydi, bəlkə ola bilərdi ki, məsələn, şəkildə texniki tərəfindən haradasa biraz bulur olsun, bulanlıqlıq olsun, filan olsun. Amma şəkilin özündə olan istilik var. O istilik tam bir başqa aləmdir.
Yəni belə götürək ki, bütün şəkilləri məsələn qabağımıza qoyub baxsaq, baxırsan ki, indi mən özümdə də yəni bu dəfələrlə olur ki, beynəlxalq müsabiqələrdə qiymətləndirmə məqamında görürsüz ki, 6000, 7000 fotoya qiymət vermək lazımdır. Və təbii ki, bunların hamısındakı o həyəcanı mən hiss eləyirəm. Hansı şəkillər daha çox həyəcanlıdır və hansı müəllif bunu necə çəkdiyini mən hiss eləməsəm, təbii ki, mən o şəkilinə qiymət verə bilmərəm. Siz dərhal bilirsiniz ki, bu şəkil, belə deyim, təsadüfi çəkilib, bu şəkil isə hazırlıqlı olan bir şəkil. Bəli, məsələn, məqamlar var ki, fotoqraflar çəkir, hazır bayramları çəkirlər. Bayramı çəkib, sağ olsun. Bayram bayramdır. Ancaq məsələn, mən biraz daha konkret yanaşıram ki, görəsən, bu fotoqrafın özünün axtardığı nə olub. Bayram hazır hadisədir. Rejissor tərəfindən qurulur. İnsanlar tanımaq olur şəkillərlə. Sözsüz. Sözsüz hamını tanımaq olur. Mən hətta tək şəkildə yox, belə yol gedən zaman baxıram ki, məsələn, bir insan biraz yerişinin tempindən, sonra onun hərəkətindən başlayıram onun fikirlərini oxumağa. Ki, doğrudan da bu adam nə düşünür belə gedir? Siz psixoloq deyilsiniz ki? Psixoloq olmasam da, amma məsələn, belə deyək, psixoloji tərəfdən bəzi insanlara biraz köməyim dəyib. Güclü insanı da şəkildən seçmək olur, zəifi də? Təbii. Özündən razını da seçmək olur. Hamısını seçmək olur. Baxılları da. Hamısını seçmək olur. Xəyanətkarları da. Sözsüz. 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 Xəyanət edən kişiləri seçmək olur. Xəyanət eləməyən kişi var. Siz xəyanət eləmişsiniz? Gözümüzlə. Yalan dediniz? Yox. Doğru dediniz? Bəli. Gözəl xanımı gözəlliyini foto şəkilə köçürmək olur, yoxsa yox? Niyə ki, olmasın? Yəni, istədiyin qədər köçürə bilirsən? Məqamına qədər. Məqamına qədər? Bəli. Niyə bəzən olur? Çünki gözəlliyi, bilirsiniz, bir insanda gözəlliyin bir anı var. Yəni, necə ki, biz hərdən sual verirlər, xoşbəxtliyi nədir? Xoşbəxtlik təbii ki, bir andır da. Yəni, ömrü boyu insan xoşbəxt olmur ki. Bir an xoşbəxt yaşayır və o ana bir daha çatmaq üçün çalışır. Aramın mənim, çox maraqlıdır ki, bəzi insanlar var, həyatda o qədər də maraqlı deyil. Amma şəkillərdə tam fərqli düşür, gözəl düşür, yaraşıqlı düşür. Deyilər, fotogenikdir. Valla, bilmirəm, siz hansı rakursdan fikirləşirsiniz onu, ancaq mənim düşüncəmdə bir başqa bir şey var. Axı, siz fotoqrafsınız, peşəkar fotoqrafsınız. Fotogenik deyəndə ki, məsələn, mən uzun müddət bizim müğənnilərlə, aktorlarla çalışmışam, yəni onların fotolarını çəkmişəm. Amma ən çox, məsələn, mənim özümə xoş gələn anı o olub ki, mən şəkili çəkirdim, mənə poz verirdilər, istədikləri kimi poz verirdilər, şəkili çəkirdim. Ondan sonra deyirdim ki, bitdi. Bitdi deyəndən sonra o daha sərbəst olurdu və o anı mən daha çox çəkirdim, nəyə ki, əvvəl çəkdiyim şəkillər. Çünki mən onun özünü görürdüm orada. Bir var ki, istər-istəməz hamımız kameraya bir haradasa hissiyatımız var. Yəni, hiss edir ki, bu dəqiqə studiyada 3 kamera dayanıb, indi hansı kamera mənə işləyir və yaxud sizə işləyir, mən buna əhəmiyyət vermirəm. Amma bir fotoqraf olanda, onun qarşısında dayananda kameranı hiss edirsən və çalışırsan ki, haradasa özü lazım olan tərəfini, yəni ki, çatışmayan bir məqamları göstərməyəsən, belə bir anı yaşayır da hər bir insan, düzdür. Və çalışırsan da ki, lazım gəldi, gəlmədi, bir balaca bir gülüş deyən bir şey var. Onu yansıdasan ki, hə, mən biraz sevinirəm, mən gülürəm. Amma nəyə görə? Vacib deyə baxı, sən güləsən. Mən görürəm, sənin belə gözəlliyi görəndən sonra nə lazım, nə hazırət ki, mən mütləq gülməlisən? Səbəb nədir? Rav məhəm, söylədiniz ki, siz xəyanət eləmişsiniz. Gözümlə. Gözünüzlə. Tez-tez deyirik gözümlə. Yəni, evdəki vaxt. Çünki yox, bizdə televizora çox az baxırlar. Narahat olmayın, sizə baxacaq. Bilmirəm, valla. Amma gözlə siz xəyanət eləmişsiniz. Biz gözəllik... Xəyanət edərkən qarşınızdakı xanım bilib ki, belə deyim də, siz onu başqa bir gözlə baxırsınız. Başqa gözlə nə yəni? Yəni, deyirsiniz ki, xəyanət eləmişəm. Gözəlliyə baxmaq özü də bir xəyanətdir də. Özü də bir xəyanətdir. Əlbət ki. Neçə dəfə o gözlə xəyanət eləmişəm? Sayın deyə bilmərəm. Sayını deyə bilmərəm. Yox, sayını deyə bilmərəm. Sizin üçün çətin olur da yəqin, gözəllərin içində. Niyə ki? Niyə? Çünki bir gözəli görürsən, ondan da daha gözəlini görürsən. Hətta. Bəli. Sizin üçün gözəl qadın kimdir?
səmimiyyəti olan insanları sevirəm. Çünki o simada yazılır. Mən bayaqlar dedim ki, insanları mən gedə-gedə haradasa hiss edirəm ki, bu mən falçı deyiləm, yəni ki, ağlımdan da belə keçmir. Amma onun yaşantısını hiss edirəm mən. Yaşantısını hiss edirəm. Və izafə gözəlliyi, yəni özünə cəlb eləyən insanları o qədər sevmirəm. Bəlkə də mən biraz burada etiraf elədim ki, əlavə nə varsa o mənə xoş gəlmir. İnsanın təbii halı mənim daha çox xoşuma gəlir. Çünki, baxın, üzr istəyirəm, mən fikrinizi kəsmək istəmədim. Məsələ burasındadır ki, təbiətin özünə baxanda təbiətin özü də insan qədər gözəldir də. Yəni, insan təbiətdən doğulub. Və ona görə də insanla təbiət hamısı müqayisə eləmək olar. Bir gözəl ağac görürsən ki, bir insan vücudundadır, yəni insan quruluşunda ağaclar var. Düzdür mü? Yəni, onun özü də bir gözəldir. Təbiət özü gözəl olduğuna görə insanlar gözəl olur da, yoxsa haradan gözəlliyi bilmək olar? Siz məni tanıdınız? Mən sizi efirdə görmüşəm, amma belə görməmişəm. Yox, belə ümumiyyətlə, baxdıqda tanıdınız məni? Mən necə insanım? Hörmətli fotoğraf. İnsan kimi deyə bilmərəm, yox. İnsan kimi mənə o işə qatmayın. Amma belə xüsusiyyətlərimizi deyə bilərəm ki, insanları ələ almağa çalışansınız bir mənalı şəkildə. Sonra onu deyə bilərəm ki, baxışla, qoy baxım. İlk gördüyümüz insanı ofsunlamağa da çalışırsınız bir mənalı şəkildə. Ofsunluyuram. Bilmirəm, mən ofsunlanmışam ya yox. Bilmirəm, mən özümə hələ ki, sərbəst hiss edirəm. Sonra? Mən biraz sərbəstdən bilmirəm, bəlkə də elə deyil. Amma başqa ailədə, ailəni sevən insansınız bir mənalı şəkildə. Övladlar sizin üçün hər şeydən üstün bir insanlardır. Çünki bu günlər onların taleyi, sizin özünüzün bu günləri, məsələn, çalışmağınız, bu günləri sizin həyat tərziniz məhz onlar üçündür. Bəli, bəli. Çox sağ olun. Bu qədər bəs eləyir. Bəs eləyir. Foto sahəsi, foto sənəti daha çox kino, televiziyaya daha çox doğmadır, yoxsa ədəbiyyata? Texniki tərəfindən belə deyək ki, kinoya, televiziyaya çox yaxındır. Çünki vizual sənətdir. Ədəbiyyata ona görə yaxındır ki, ən gözəl şəkilin özündə bir şəkildə, bir fotoda, belə deyək ki, bir mövzu ola. O mövzu ki, ədəbiyyatda ona söz tapılmaya. O şəkil, bəli, mənim üçün daha... Ağ, qara və rəngli. Bəyək bu barədə danışmaq istədiniz, mən saxladım sizi. Ağ, qara və rəngli şəkillər. İkisi də şəkildir. İkisinə də biz baxırıq, istədiyimiz insanları o şəkildə, misal üçün, hansısa bir şəkildə istədiyim insanları o şəkillərdə görürəm. Elə şəkillər var, ağ-qara çəkilir, sonra onu, bilmirəm, texnika ilə rəngli edirlər, xüsusilə o köhnə şəkilləri. Ağ-qara nədir, rəngli şəkil nədir? O həyatın gerçəkliyini göstərə bilir? Mən bayaqlar bir fikir ifadə elədim ki, bizim hər günümüz ışıqla açılır. Yəni ki, bizim fotolarımız hamısı ışıqla yazılır. Ağ-qara da ışıqla yazılır, rəngli də ışıqla yazılır. Yəni, bunun heç bir fərqi yoxdur. Amma fərq ondadır ki... Onlar həyat hekayəsini göstərə bilirlər, danışa bilirlər. Ağ-qaralar. Bəli, hər ikisi. Hər ikisi. Hər ikisi göstərir. Amma sadəcə olaraq, biz bu günləri, belə deyək, mətbəxtə, bu günləri paltar yuyan maşında var, tosterlər var, yəni hətta qazanlar var ki, özü çörək pişirir. Bəli. Düzdür mü? Bəli. Yəni o, sadəcə olaraq onun komponentlərini tökürsün içində hazır olur, bitti bu ilə iş. Amma biz əvvəllər ağ-qaranı ona görə daha çox üstünlük veririk ki, biz onların hamısı bizim əlimizin içindən gəlib keçib. Və ağ-qarada biz həyatı daha doğru göstərməyə çalışmışıq. Yəni ki, belə deyək də, ifadə eləməyə, orada hətta bir detalı ayırıb digərindən fərqləndirmək, onların qabaq planda, arxa planda olmağını məsələn göstərmək ağ-qarada daha çətindir. Nəinki rənglidir. Çünki rəng aldadır. Rəng sənə daha tez yanaşır, tez özünü istədir sənə. Amma ağ-qara yox, ağ-qara deyir ki, məndən ehtiyatlı ol, mən bir balaca daha ciddiyəm və məni ilə biraz ciddi danışmaq lazımdır. Ağ-qaranın dili başqadır. Şəkillər insanları yaşadır, yoxsa insanlar şəkilləri yaşadır? Elə şəkil var ki, siz mənə başa düşdünüz, nə demək istəyirsiniz? Elə şəkil var ki, şəkillər insanları yaşadır. Yəni, unudulmuş insanlar hansısa bir şəkildə görəndə biz onu yad edirik.
Amma elə insanlar var ki, o insanları yad edəcə də onun şəkillərini axtarırıq. Düzdürmü? Təəssüf olsun. Təəssüf olsun. Təəssüf olsun. Hər iki halda təəssüf olsun. Həm şəkil, həm də insan bir-birini axtarır. Çünki bir zamanlar, indi hal-hazırda məsələn, mənim evimdə belə deyək də, övladlarımın şəkilləri də var. Yəni, uşaqlıq fotoları filan var, asmışam divardan. Valideynlərimin şəkillərindən asmışam. Mənə deyirlər ki, indi divarda şəkil asmırlar axı. Deyirəm, niyə? Üzr istəyirəm. Deyirəm, niyə? Deyir, axı, dəbdir, də, indi qab, qaşıq filan. Deyirəm, axı, mənim o insanlar ki var, o dünyadan köçənləri var, bugünləri yaşayanlar var, balalarımdır, nəvələrimdir filandır. Mən bunu hər gün, hər dəqiqə, hər an görməsəm, mən darıxıram axı. İndi bir də görürsən ki, uşaqları götürdülər, apardılar gəzməyə. Mən gəlmişəm evə, mən istirahətim üçün o nəvələrimi görmək istəyirəm və yaxud da ki, valideynlərimi, yəni ki, valideynlərimi elə bir gün yoxdur ki, mən xatırlamayayım. Amma mən onları hər gün görəndə mən dincəlirəm. Və evə gələn adam da görəndə ki, mən onlarla bir yerdəyəm, təbii ki, onların da tam fərq olur. Mən sizə bir itiraf edeyim, mən də çox şəkilləri sevirəm və evdə stol üstü, belə deyim, divarlarda şəkillər bizdə çoxdur. Baxın, məsələn, xarici filmlərə baxanda, yəqin ki, xaricdə də olmuşsunuz yəqin ki, hansısa bir müəssisənin, hansısa, məsələn, deyək ki, müəssisənin rəhbərinin yanına girirsən, görürsən ki, masasının üstündə övladlarının şəkili var, ailəsinin şəkili var. Mənimlə masamın üstündə. Amma bizdə indi bu, yox, yox, mən övladlarımın şəklini bura niyə qoyum? Kənardan gələn adam baxıb görəcək ki, mənim övladımdır. Nə olsun, burada nəyə gizlədirsən ki? Əgər sən bu həyatı yaşamışsansa, bu övlad sənin həyatında varsa, sən onu cəmatda niyə gizlədirsən? Rav bəyəm, şəkillər danışır? Sözsüz. Əsl şəkillər danışır. Əsl şəkillər danışır. Siz özünüz şəkillərlə danışmışsınız? Sözsüz. Çünki mən onlarla danışmasam, mən onları lentə köçürmərim. Aha, aydındır. Və sonda bizim şəkillərimiz var. Mən istərdim o şəkillərlə də bağlı danışaq. Danışaq. Mən sizə yaxın əyləşim. Bizim verilişimizin formatı belədir ki, biz sonda şəkil çəkdiririk. Mən istərdim bu şəkillərlə bağlı fikirlərinizi söyləyəsiniz. Gəlin, başlayaq. Burada mən görürəm ki, tanınmış insanlar çoxdur. Aha. Maşallah, sizin verilişi, belə deyərəm ki, formatı belədir ki, hamı tanınmış insanlardır. Ancaq mən elə gəlir ki, sizə ən doğma şəkillərdən biri də bu olar. Hansı? Bu sizin evlatlardır. Hə, bəli, bəli. Bu şəkil? Hə. Bu sizə bu şəkillərin hamısından daha üstün gələr məncə. Bəli. Mən bayaqları boş yerə demədim yəqin ki, o fikri. Məsələn, burada tanınmış insanlar çoxdur, təbii. Bu da ki, belə deyək də, yaşayan insanların bugünlər əlində texnikasının inkişafı hamıya şərait yaradır. Bir 20-30 il bundan qabaq siz bunu eləyə bilməzdiniz. Çünki telefonlar, hətta mobil telefonlar belə çıxanda, həmin mobil telefonlarda danışıqdan başqa heç bir şey yox idi. Amma bugün mobil telefonlar sizə hamımıza imkan verir ki, hətta mənim özümə də belə imkan verir. Baxmayaraq, mənim profesional kameram var, profesional fotolar çəkirəm. Amma elə bir məqam olur ki, getdiyim yerdə kamera yanımda deyil, amma məqamı görmüşəmsə, tez əlimi atıb cibimdən çıxartıb şəkili çəkirəm. Çəkirəm və çalışıram ki, onu fotodan çox aşağılamayım. Çünki mobilin özünün də dərdi var. Yəni ki, dərdi odur ki, bugün bizə bu şərait yaranıbsa, bugünləri gedib, hətta telefon alanda belə onun neçə megapiksel olduğunu, neçə kameralı olduğunu belə soruşurlar. Bəli, bəli. Amma soruşmur ki, orada neçə, yəni danışığı nətər gəlir onu və yaxud da ki, neçə saat onun bataryası saxlaya bilər, ya saxlaya bilməz. Amma fikirləşir ki, kamerası necə çəkir, videonu neçə çəkir və vilaxır. Yəni, belə suallar verilə. Bugünləri telefonlar, yəni mobil telefonlar, düzdür, mən tələbələrimə mobil telefondan çəkməyə bir az qadağan edirəm, deyirəm ki, çalışın kameradan istifadə eləsin ki, çünki orada menyular var və əl-axırda o profesional şəkillər üçün. Amma telefonları mənim qısqanclığım yoxdur. Çünki hal-hazırda elə beynəlxalq səviyyədə müsabiqələr həm mobilografiya ilə olur, həm də fotografiya ilə olur, foto aparatla olur. Ona görə də yəqin ki, bunların ikisində də üstünlüyü vermək lazımdır. Əgər bir göz, gözəl bir kadr görürsə, niyə də çəkməsin? Aha, aydındır. Bu şəkillər təbii ki, hamısı bir-birini təkrar edir. Mən qısa deyim bunu. Çünki həqiqətən siz burada başqa bir pozisiya görə bilmirsiniz axı. Bu elə bil ki, həmin o qonaqla yaşanan o həmin andı. Verilişin, proqramın sonunda. Amma burada mənə ən çox xoşuma gələn odur ki, Məsum bəy özü
sizi yani ki çekir. Arzu Nağıyevdan da belə şəkilimiz var. Arzu Nağıyevdan da var. Hı. Yani ki mənim ən çox sevdiyim şəkil bu oldu. Çünkü orada ikiniz de kameraya bakmırsınız. Oradaki şekil tam başka bir şekildi. Sizi kenardan çeken adam çok doğru çekip. Burada selfie demek olmaz. Bu şekil selfie değil. Selfie değil. Selfie değil. Bunu, ama bu şekiller hamısı selfie'dir. Bunu bizim ses rejissorumuz Yakup çekip. Aha, ona teşekkür ederim. Yakup sana teşekkürler. Teşekkürler. Bu peşekar, beynəlxalq dərəcəli bizim foto ekspertimiz Rauf müəllimin fikridir. Yani bunu unutma. Yakup. Burada Qulu müəllim de var. Yani ki, tanıdığımız insanlar çoxdur ve bunlarla tabii ki selfie çektirmek. İndi biraz da yəqin ki, telefonun imkanlarından düzgün istifadə eləsəydiniz, bu şekiller daha güzel olanlardı. Ama bir şey de mən qeyd edeyim ki, əslində telefonda çekilen şekiller ne kadar telefonda kalırsa onlar sizinki değil. Ne deyil? Sizinki deyil. Mənimki deyil. Aha. Bəli. Çünki o telefon birdən-birə suya da düşə bilər. Bəli. Hər hansı bir formatda o körlana bilər. Amma çap elədiyiniz şəkillər bu şəkildə... Bax, bu şəkildə özümüz çəkməmişik. Bəli. Çap elədiyiniz şəkillər hamısı sizin əlinizdə qalır. Bax, bunlar ən vacibi olan fotoları, yəni kağıza köçürmək vacibdir. Bəli. Mən elə bilirəm. Çünki telefonda qalan şəkillər artıq siz doğru söylüyorsunuz. Nə vaxtsa itirə bilərik. Amma sözsüz, bunu yox. Bunlar yox, bunlar itmir. Bunlar da alır. Bu şekilde göstersinler. Sonra bir şekil de vardı, Arzu müəllimle olan şekil. O şekilde istirəm tapım. O şekilde, o şekilde bize. Bu şekillerden niye sergi eləmirsiniz? Gel bak buranın özünde. Çünkü bu üzerinde sizin imkanınız var. Bəli, biz bunu albuma köçürəcəyik. Hələ şekillerin ardı gəlir. Bugün sizinle de bir şekil çektirəcəyik. Yani bu Bəhramla olan şey, bunu Bəhram özü çekip. Günah Bəhramındır. Çünkü günah Bəhramındır. Biraz, Bəhramın telefonundur. Günah məndən keçdi. Bəhram da deyəcək ki, Rauf müəllim ora çıxan kimi məni tənqid eləyir. Bəhram, narahat olma yenə. Sənin bir gözəl fotoaparatın da olmalıydı. Hətta onu biz hədiyə eləmişdik ona. Gözəl bir aparat idi. Bax, bu şəkili də göstərin. İrəlidən göstərin biraz. Bu Arzu Nağıyevdan olan birgə şəkilimizdir. Bizi burada da kənardan çəkiblər. Bu da maraqlı şəkildir. Təbii, bax, sizin hərəkətinizdir, Arzu bəyin hərəkətidir. Bunlar fərqlidir. Yəni, yaşanan an budur. Yaşanan an. Bax, fikir verin, yəni, baxın, burada bütün bu şəkillərdə, hamısında selfilərdə poz var. Yəni, siz diqqətinizi cəlb eləyən kamera var. Amma burada sizin diqqətinizi cəlb eləyən digər bir andır. Yəni, siz özünüz burada yaşayırsınız bu kamera üçün. Bu çekilen kamera için yok ha. Çekecek kamera için bu tarafındaki kamerayı yaşayırsınız. Yani bu an daha farklıdır. Daha farklıdır. Bizim için hediye getirmişsiniz. Ben istedim, bak bu kitap hakkında bir məlumat verəsiniz. Zähmet olmasa gösterin. Maşallah hiç de... Bu kitabın çekisi 2 kilo yarımdır. Bəli, ağırdır, çok ağırdır. Deməli, bundan Azərbaycana cəmi 450 nüsxə, 430 nüsxə gelmişti. Hatta bu kitap hakkında ben böyle bir kısa məlumat verim ki, bu 2015-ci ildə deməli, Şərq Əməkdaşlığı çərçivəsində keçirilən Seyçiz, yəni ki Gülümsə layihəsinin son nəticəsi olaraq 50 fotoğrafın burada işləri var. Həmçinin mənim də işlərimdən var. Çünki 50 fotoğraf burada 6 respublikanı, yəni Qafqazda, Gürcistan, Azərbaycan, Ermənistan, sonra Ukrayna, Belarusya və Moldovanı gəzərək bütün bu şəkilləri fotoğrafların, yəni müsafir fotoğrafların gözü ilə çəkin şəkillərdir. Hətta Azərbaycan özü də müsafir fotoğrafları çəkib. Ona görə də yəni bir tam Ermənilərin burada çəkdiyi nəsə var, şəkil var? Azərbaycanla bağlı yox. Yoxdur. Hətta bu kitab çapa hazırlananda belə mən orada deməli məndə olan məlumata görə siz məhz bununla təşkilatçılarla demişdim ki, ilk öncə mənə deməli bunun mütləq deməli maketini göndərirsiniz. Biz təsdiq edəndən sonra çap edə bilərsiniz. Təsdiq eləməsək biz etiraz edə bilərik. Burada sizin şəkillər hansılardır? Valla bu o qədər qarışıb burada şəkillər bir-birinə var. Bir neçə şəkil var orada. Axtarıram görüm. Sizin şəkil. Bayaq birin gördümü? Ama indi onun bana dikkatle bakmak için biraz da vaxt lazımdır. Vaxt lazımdır, bəli, bəli. Yormadım sizi suallarımla. Neçə dəqiqəmiz var?
Vermədiyi sual var. Artıq verişimizin efir vaxtı sona yaxınlaşır. Vermədiyim suallar oldu mu? Gözləyirdiniz mənə. Hədiyə görə çox sağ olun. Təşəkkür edirəm. Hansı sualı mənə gözləyirdiniz? Mən sizə o sualı vermədim. Yox, valla. Hər kəsənin ürəyindən bir fikir keçir. Ona görə də mən sizdən fotoqrafiya ilə bağlı, ümumiyyətlə, mən belə deyərdim də, bəzi vaxt mənə deyirlər ki, kameranı götür, gəl, biz səndən bir veriliş hazırlayaq. Deyirəm ki, xahiş edirəm, mən kamera ilə çəkməyin. Niyə? Biz bugün sizi kamerayla çəkmədik. Çox gözəl. Aha. Bugün nədir? Çünki biz sahibiyik. Bugün siz mənim kameramdan söhbət çəkildiniz. Biz bugün söhbət edirdik. Bəli. Məsələ burasındadır. Verişdən öncə söylədiniz ki, Köydü xan, bir saat biz sizinlə nədən danışacağıq? Görürsünüz, vaxt bitdi. Hələ suallarımız da qaldı. Onda yəqin ki, ilk görüşdən mən onu hiss eləməmişdim də. Ola bilər. Ola bilər. Sizin mənə sualınız varmı? Sual verə bilmərəm, arzularım ola bilər. Aha. Çünki sual versəm, deyərəm ki, Könül xanım, bundan sonra hansı layihələ eləmək istəyərdiniz? Daha hansı, məsələn, üzvə verilişi öz yerində, daha fikrinizdən keçən hansı layihələr ola bilərdi? Bu reklam xarakterdir. Rav mənim, o qədər arzularım var. Allah mənə ömür onda mənə aparıcı olar? Olar, pis fikir deyil. Mənim də bir arzum var ki, mənim şəkilimi peşəkar fotoqraf çəksin. Rauf Umudov, beynəlxalq dərəcəli foto ekspert. Bu mənim telefonumdur. Mən istəyirəm, birinci sizdən imza götürüm. Verilişimiz bitməmiş, bizim imza kitabımız var. İmza kitabımızda xahiş edirəm, bura öz imza... İstəsəniz bu kitaba da bir imza atarım, çünki o atarsız, hüququm çatır. Olar, olar, olar. Ona hüququm çatır, çünki orada özüm də bir müəllifəm. Aha. Burada bizim imzalarımızın üçüncü kitabdır bu. Ay, nəmi bu? Tabi, bu qədər şəkil olan, bu qədər qonağı olan təbii ki, üçüncü kitab olar da. Burada imzanıza qoyun zəhmət olmasa. İmzam, tək imzam yetər. Bir cümlə heç olmasa... Fikrinizi yazın. Mən söz adamı deyiləm axı. Yazırsınız, yazırsınız. Mən təsvir adamıyam da. Siz foto jurnalistsiniz, yazırsınız. Nə yazılır görüm? Dünya televiziyasının, aha, davam etdirin. Mən qeyd etmək istərdim ki, hörmətli televiziya tamaşaçıları, bugün Üz-Üzə proqramının ilk qonağı Fotoqraflar Birliyinin rəhbəri, beynəlxalq dərəcəli foto ekspert, peşəkar fotoqraf Rauf müəllim Umudov idi. Hal-hazırda o öz imzasını bizim imza kitabımıza atır. Mən təşəkkür edirəm bir daha. Rauf müəllimə ki, Dünya televiziyasına gəldi. Nəzərinizə çatdırmaq istərdim, Rauf müəllim ilk dəfədir ki, Dünya televiziyasına qonaq gəlib. Düşünürəm ki, bu sonuncu dəfə olmayacaq. Ara bir bizim televiziyamızda bugün ayın biri də səhv edəcək. Bəli, bəli. Buyurun, istərdim bizim birgə şəkilimiz olsun. Dünya televiziyasının üz-üzə verilişinə ən xoş arzularla Könül xanıma xüsusi təşəkkürlər. Təşəkkürlər olsun. Nə oldu buna? Aha, bir dəqiqə. Bax, belə olur da. Sonra mən ona görə telefonlardan küsürəm də, danışmaqdan başqa heç bir şey yaramır. Aha. Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun, minnətdaram sizə. Çox sağ olun, var olun. Çox şad oldum sizinlə görüşəm, minnətdaram. Mənə də bu qədər vaxt ayırdığınıza görə təşəkkür edirəm. Çox sağ olun. Zaman tamaşaçılara da təşəkkür edirəm ki, mənə vaxt ayırıb baxdılar. İzlədilər. Minnətdaram, gedə bilərsiniz. Sağ olun. Hörmətli televiziya tamaşaçıları, təşəkkür edirəm ki, bizi izləyirsiniz. Çox sağ olun. Rauf müəllimi bizi yola saldıq. Bəli, proqramımızın ikinci saatına keçid alırıq və böyük məmuniyyətlə də ikinci qonağımızı sizə təqdim etmək istərdim. Söyləyim ki, ikinci qonağımızın təqdimata ehtiyacı yoxdur. Əgər biz onun adını çəkməsək, bu fikirləri söyləyə bilərik.
gözəl xanımdır, xanım xatun bir xanımdır. Ziyalıdır, seviləndi, çox sevilir. Nəinki doğmaları tərəfindən, onu tanımayanlar belə onu sevir. Çünki çox səmimi bir insandır. Onun səmimiyyəti onun artıq simasında özünü göstərir. Seçilənlərdəndir. Siz seçdiniz, seçdiniz və önə çəkdiniz. Və bugün də o bizim bugünkü proqramımızın qonağıdır. Qonağımız gözəl bir xanımdır. Azərbaycan parlamentinin üzvü Jalə xanım Əhmədovadan söhbət gedir. Hoş gördüm sizleri bu günleri bu verilişdə və bura gəlməyimdən çox böyük məmnunluq hissi duyuram. Çox sağ olun Nəzim. Sizi çox sevirik. Həqiqətən siz seçilənlərdənsiz, sevilənlərdənsiz. Əyləşə bilərsiniz. Necəsiz? Canınıza duacıyıq. Çox şükür. İşləriniz çox şükür. İşlər gedir, gərgindir biraz. Bilirsiniz, artıq ilin sonuna yaxınlaşırıq. Bəli. Hesabatlardır, vətəndaşların hesabatlarıdır, dövlətimizə olan hesabatlarımızdır və bu il sonu olmağına baxmayaraq parlament bilirsiniz aktiv işlər görür, büdcənin müzakirələri Bəli. Gedir və s. Yəni çox şükür. Hər şey öz qaydasında gedir. Jalə xanım, belə bir fikir var ki, bir insanın əməli onun həyatıdır. Düzdürmü? Tamamilə razıyam. İnsan onun əməlidir. Sözdə danışmağa Könül xanım nə var ki, nə istəyirsiniz sözdür. Dediniz, qutardı. İnsanı göstərən, insanın şəxsiyyətini bəlli edən onun əməlidir. Mən buna razıyam. Hər kəsin düşüncəsi onun əqlinin, əxlaqının məhsuludur. Tamamilə doğrudur, bəli. İnsanın daxili əxlaqı nədirsə, düşüncələri də odur. Tərbiyəsi nədirsə, düşüncələri də təbii ki, odur. Hamı sizi xeyirxah bir insan kimi tanıyır. Sağ olsunlar, çox sağ olsunlar. Və hər zaman da sizin adınız çəkiləndə Jalə, bizim Jalə deyə söyləyirlər. Hamı sizi özünə doğma bilir. Bunun sirri nədir? Valla Könül xan, bunun sirrini mən sizə açıqlaya bilməyəcəm. Bunu gərək ki, onlara ünvanlayaq o sualı. Amma mən tərəfindən mən düşünürəm ki, bu bir Allahın lütfüdür. Allahın verdiyi bir xoşbəhlidir mənə ki, insanlar tərəfindən, bax, bu cür sevilirəm, bu cür, yəni mənim sənilər məni. Bu mənim üçün çox böyük bir dəyərdir, həqiqətən. Yəni, bir motivasiyadır, böyük bir gücdür. Yaxşı əməl ömrə zinətdir. Əlbəttə ki, əlbəttə ki, mütləq şəkildə. Həyatda qazancımız zatən yaxşı əməllərimizdir. Qalan hamısı dünya malıdır, fani dünyada qalıb gedir. Dünyadan söz düşmüşkən, dünya təzadlar məskənidir, yoxsa necə? Əlbəttə, dünya həqiqətən də təzadlar məskənidir. Yəni, bilirsiniz, etibarsız dünyadır həm də. Pislikləri də var, yaxşılıqları da var. Əslində, dünyanın deməzdim, onları yaradan biz özümüz insanlarıq. Dünyanın boynuna, sadəcə dünyanın boynuna yıxırıq. Amma bunları hamısını yaradan, bu təzadları yaradan biz insanlar özümüzük. Deyirlər, yer kürə sıfırlanır. Ona da mən inanıram və onun həyatımda şahidi olmuşam ki, Könül xanım, həqiqətən də bu dünya fırlanır və etdiklərimiz mütləq şəkildə gəlir, bizi ilə bir daha rastlaşır. Hiss edirsinizmi ki, bəzi insanlar məşhurlaşdıqca onların da başları fırlanır? Bəli, bu normaldır, bu insan hissiyyətidir. Hər birimizdə bu var. Mən yalançı olaram, deyim ki, məndə bu yoxdur, bu xüsusiyyət, bu hissiyyət. Hər birimizdə var. Sadəcə olaraq insan bunu ilə mübarizə aparmağı bacarmalıdır. İnsan bir müəyyən yerlərə gəlib çatanda birdən-birə özü-özünü tənzimləməlidir ki, mən neynirəm, nə edirəm, özü-özünə hesabat verməlidir. Və hardan gəlmişəm, hardayam, hara gedirəm, bunları özü-özünə hər zaman hesabat verməlidir deyə düşünürəm. Amma çox təəssüf ki, bəli, belə hallar olur, Könül xanım. Bəs necə oldu ki, Jalə Əhmədova, bax, bu, belə deyim, bu səviyyə çatdı, amma heç vaxt onun başı fırlanmadı. Biraz təvəzzökarlıqdan uzaq olacaq cavabım sizə, Könül xanım. Bu, mənim düşüncəm
budur ki, bu aileden gelen bir şeydir, kökten gelen bir şeydir. Bu insanın terbiye aldığı, büyüdüğü mühitten aslı olan bir şeydir. Yani eğer bir insana daim təbliğ olunarsa ki, sən belə, sən hamudan yüksəksən, sən hamudan ucasan və s. və ilaxır, təbiidir ki, o da o cür formalaşır. Yox, əgər bir insana hər zaman təbliğ olunur ki, onu tərbiyə verəndə ona başa salınır ki, hamı insanlar eynidir, hər kəs səninlə bərabərdir, hər kəsə özün kimi yanaşmalısan və görüb götürdüyü budursa, bunu da təbii ki, həyatında təbliğ edəcək. Biz sizinlə tez-tez tədbirlərdə görüşürük. Bundan əlavə, tez-tez mən sizi görürəm ki, müxtəlif tədbirlərdə hansısa bir mükafata layiq görülürsünüz. Bir yerdə aldığımız mükafatlarımız da olub. Və jurnalistlərin sizə olan münasibəti. Hamı sizinlə yaxınlaşır, hamı sizinlə şəkil çəkdirir, hamı sizi özünə doğma bilir. Görünür, siz tərəfdən bu enerji gəlib. Çünki parlamentdə maşallah olsun millətvəkillərin sayı çoxdur, amma hamıya qarşı eyni münasibət də yoxdur. Bundan əlavə bir məqama toxunmaq istərdim ki, elə insanlar da var ki, o tutduğu işdən, belə deyək ki, tutduğu vəzifədən də istifadə edir. Amma siz istifadə etdiniz, necə istifadə etdiniz? Yəni, mən bildiyimi hələ. Bu qazilərimiz, şəhid ailələri, bu hər birimizin vətəndaşlıq borcumuzdur, onu elədiniz. Bundan əlavə, anası atası olmayan bir qızla bağlı bir problem var idi, yadınızdadır. Bəli, yadımdadır. O problem, təhsili ilə bağlı problem var idi. O problemi o adınızdan istifadə edib elədiniz. Yəni, o sizin heç bir qohumluğunuz yox idi. Ondan sonra bir ailə var idi, onların evlə bağlı bir problemləri var idi. Siz onlara dəstək oldunuz, o haqda da məlumatım var. Səliyana tez-tez gedirsiniz. Səliyanlar sizi çox sevir. Oradan seçilmişsiniz. Bəli. Səliyanlar sizi çox sevir. Hətta sizin ailədə itki olanda, inanın mənə ki, səliyanlılar mənə zəng elədi. Və mən onda bildim ki, sizin ailədə faciə baş verib və dərhal mən sizinlə əlaqə saxladım. Düzdə həmin an biz danışa bilmədik, sonra siz mənə zəng elədiniz, dediniz, bəli bacı, belə bir problemlə üzləşmişik. Yəni, bilirsiniz, o sevgini qazanmaq lazımdır. O sevgini qazanmaq sizin üçün çətin olmadı ki? Yox, Könül xanım, heç bir çətinliyi yoxdur. Niyə? Çünki bir insanın yaxşılıq etməyi üçün dövlətimiz tərəfindən hər bir şərait yaranıb. İstəyir məmur olsun, istəyir millətvəkili olsun, istəyir qeyri başqa peşə sahibləri olsun, hər bir şərait var. Və bizdən tələb olunanda ancaq bir deməli, məsələ var, o da xidmət. Vətəninə xidmət, seçicinə xidmət, vətəndaşına xidmət. Yəni, bu şərait olan halda bunu etmək o qədər asandır ki, yetər ki, buna istəyin olsun. Və mənə verilən səlahiyyətdən istifadə edib, həm seçicilərimin, həm dövlət başçılığımızın tərəfindən verilən səlahiyyətlərdən istifadə edib, bacardığım qədər çalışıram ki, yəni, bizim qanunvericiliyimizdə, bilirsiniz, çox gözəl, mükəmməl qanunvericiliyimiz var. Qanunvericiliyimizin imkan verdiyi hər hansı halı onu tənzimləyim. Yəni, bunu etmək əslində asandır və yetər ki, buna istək olsun, Könül xanım. Buna sənin vicdanın yol versin ki, sən bunu edəsən. İstək olandan sonra da... İşinizdən zövq alırsınız? Çox, Könül xanım, çox. Yalan deməyəcəm, yorğunluq olan tərəfləri də olur. Bir də görürsünüz ki, elə bir məsələ ilə üzləşirik ki, ümumiyyətlə bizim sahəmizə aid deyil, millətvəkilinin yəni, heç bir səlahiyyətinə aid deyil. Vətəndaşa bunu izah etmək çətin olur. Vətəndaş deyir ki, yox, siz deputatsız, mütləq bunu həll eləməlisiniz. Belə hallar olur təbii, amma az sayda mən üzləşmişəm. Qalan hallarda insana zövq verir, insanların məsələləri ilə ki, məşğul olursan, həll edirsən onları və onların o gözündəki işıq, onların o gözündəki inas, o təşəkkür, o sizi ki, gəlirlər, bağırlarına basırlar, öpürlər, qucaqlayırlar. Məsələn, parlamentdə bir də görürsünüz, gəlirlər gülnə, çiçəklə məni qarşılayırlar ki, Rəlilə xanım, çox sağ olun, bəs belə elə, mənim üçün bundan gözəl həyatda heç bir şey ola bilməz. Bir insan olaraq və bilirsiniz, mən
dinə bağlı bir insanam, namazımda olan bir insanam. Allaha inamım həddindən artıq çoxdur və mənim üçün bu o baxımdan da çox önəmlidir. Mən evimə gələndə ürəyim rahat gəlirəm ki, deyirəm şükür Allaha ki, yəni bu gün də mən kiməsə nəsə yəni edə bildim, yaxşılıq edə bildim. Yenə də vurğuluyuram, amma bu mən kiməm ki, bunu eləyim. Mən adi vətəndaş olanda onu eləyə bilməzdim. Yenə də mənə vətəndaşlarımın, seçicilərimin və dövlətimin yaratdığı şəraitdən mən bunları ürəklə rahat eləyə bilirəm. Aydındır. Niyə deputat oldunuz? Aha. Deputat olmağımın əslində səbəbkarı, Allah ölənlərinizə rəhmət eləsin, atam olub. Mən deputat olmamışdan qabaq xüsusi dövlət mühafizə xidmətində çalışırdım. Ondan qabaq bilirsiniz, məhkəmələrdə çalışmışam, ədliyyədə çalışmışam. Bank sferalarında çalışmışam. Bu sferaların hər biri vətəndaşla ünsiyyətdə olan bir sferalardır. Və atam mənə müşahidə eləyirdi ki, mən bu vətəndaşlara qarşı çox belə yüksək həssaslıq göstərirəm. Və kiminsə haqqı tapdanlardısa, mən dərhal orada olurdum. Kiməsə nəsə bir pisliyi deyən ki, mən dərhal orada olurdum. Olurdu ki, rəhbərliyimlə bu ilə bağlı problemlər yaşayırdım. Mənə irad bildirirdilər ki, ay Jalə xanım, sizə lazımdır, belədir. Elə deyirdim, yox, olmaz, haqsızlıqdır, filandır, filandır. Hər zaman ona görə başım çox ağrıyırdı. Bir gün atam mənə dedi ki, bəs Jalə parlamenti buraxıb, cənab prezident. Mən sənə məsləhət görərəm ki, sən seçkilərə qatıl. Çünki deyirdi, mən illərin artıq təcrübəsi var da, özü də hüquqşünası idi. Deyirdi, mən onu səndə görürəm. O xisləti səndə görürəm ki, sən insanlara dayaq durmaqdan zövq alırsan. Yəni, bu sən artıq bir xarakterindir. Və parlamentdə sən uğurlu yəni, işlərə imza ata bilərsən. Sözün düzü, əvvəlcə, Körxan, biraz qorxdum. Biraz çəkindim, düşündüm, yox, mənim, yəni, ümumiyyətlə mənim üçün yad olan bir sahədir, siyasətdir, millət vəkili, parlament və s. və ilaxır. Gəldim yoldaşımla məsləhətləşdim, dedim ki, bəs papa bəs belə bir təklif mənə də yəni, irəli sürdü. Gördüm ki, çox müsbət qarşıladı. Əslində, qəlbimin dərinliyində fikirləşirdim ki, yəni, müsbət qarşılanmasın, mənim də bir bəhanəm olsun. Gördüm, yox, o da müsbət qarşıladı, dedi ki, bəli, bu, yəni, Jali, sənə yaraşar. Yəni, sənin kimi insanlara parlamentdə ehtiyac var. Və belə oldu ki, mən... Səndə alınar bu. Bəli, bəli, alınar. Və mən də elə ailəmin bu dəstəyi ilə gəldim, seçkilərə qatıldım və çox şükür ki, seçildim. İndi də gəlin ailədən danışaq. Danışaq. Danışaq, əlbəttə ki, evdə neçə uşaq olmuşsunuz? Bir ilə bacılarınız var. Neçə uşaq idiniz? Evdə 4 bacıyıq biz. Bəli. 4 qız uşaqdır, 4 bacıyıq. Qardaşımız yoxdur. Ən böyükləri mənəm, o biri bacılarım məndən hamısı kiçiydi. Atam bilirsiniz, Ali Məhkəmənin hakimi olub, hüquqşünası olub. Allah rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Anam da Bakı Dövlət Universitetində nit mədəniyyəti və ana dilindən dərs deyirdi, müəllimədir, dosentdir. Bacılarınız nə işlə məşğuldur? Bacılarım demək olar ki, mən daxil, üçü. Deməli, hərbiçidir. Bir bacım isə rabitə sahəsindədir. O seçmədi hərbini, istəmədi nəsə, xasiyyətinə uyğun deyil. Biz amma hər birimiz atamızı nümunə görərək hamımız papanın yolu ilə getdik. Hamımız demək olar hüquqşünas və hərbi. Sizinlə görüşə hazırlaşanda mən, belə deyim, bir çox şəkillər var idi, seçdim, baxdım, sizin səhifənizə girdim və bir çox şəkilləri topladım. Mən istərdim, efir rejissorumuzdan xahiş edərdim, o şəkilləri bir-bir təqdim etsin və o şəkillərlə, əgər biz ailədən danışırıqsa, istərdim bir-bir şəkillər gəlsin, biz o şəkilləri izləyək. Orxan, zəhmət olmasa, aha. Bu sizin? Bu mənim atamdır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin ölənlərimizə. Bəli, o mənim atamdır. Fərhad Əliyev. Fərhad Əliyev. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu, deməli, dünya üzrə məşhur Vinçun ustasıdır, master deyirik biz. Bilirsiniz, mən Vinçunla məşğul olurdum və o federasiyanın vice-prezidenti, həm də təsisçisi olmuşam. Onu biz Bakıya, Samuel Kwok, biz onu Bakıya dəvət etmişdik və o burada mənim bu sahədə gördüyüm işlərlə bağlı məni tərtif etmişdi sertifikatla. Aha, aydındır. Digər şəkillərimiz bir-bir gəlsin. Hı-hı. Bu, bir aksiyadan olan şəkildir. Biz, deməli, şəhid ailələrinə pulsuz sünnət aksiyası keçirdirdik. Bəli, Dilqəm doktorla. Dünya televiziyası da belə aksiyalarda çox iştirak edib, biz də keçirmişik. Digər şəkillərimiz?
Bu parlamentdə çəkilən şəkildir. Bəli, parlamentdən olan çəkilişlərdir. Çox sevdim bu şəkili. Ona görə seçdim şəkillərin içərisində. Aha, bu da sizin atanızın olan şəkildir. Aha, yenə də papa ilə olan şəkildir. Aba, bu şəkil tam fərqli. Bu çempionatdan olan bir şəkildir. Çünki mən özüm də Vinçunla məşğul olurdum. Aha. Çox sevirəm yəni, o döyüş növünü. Həqiqətən tam qadınlara xas olan bir döyüş növüdür. Çox rahatlıqla qadınları mənimsəyə biləcəyi. Özüm məşğul olurdum. O da çempionatdan olan şəkildir. Aikido-ya oxşuyur o? Bəli, bəli, oxşuyur. Oxşarlıqlar çoxdur. Yəni, zaten hamısı bir-birinin qoludur, belə deyək də. Oxşarlıqlar çoxdur. Aydındır. Şəkillər gəlsin. Bu görüşdən çəkilib. Bəli, bu vətəndaşlarla olan görüşdəndir. Bəli, Salyanda vətəndaşlarla olan görüşdəndir. Bəlkə də indi bizi izləyirlər həmin vətəndaşlar. Çox güman. Sizin verilişi hər zaman hamı izləyir doğrudan. Mən hər zaman verilişinizdə olanda sonra mənə şəkil çəkib göndərirlər. Ekrandan şəkilləri çəkib göndərirlər. Aha, bu da maraqlı şey. Könül xan Nurullayevadır. Bəli, o da Könül xan, mənim əzizim Könül xan Nurullayevadır. Həqiqətən çox xətrini istədiyim bir xanımdır. Çox işgüzar millət vəkillərimizdəndir. Alpaqut Federasiyasının, bilirsiniz, Dünya Alpaqut Federasiyasının mən prezidenti seçildim. Könül xanım da vitse prezidenti seçildi. Bəli. Həmən o tədbirdən olan şəkildir. Yeri gəlmişkən Vasif müəllim bizim proqramda olur. Bəli, izləmişdim mən, izləmişdim. Çox sağ olun dəvətiniz üçün. Sizlər olun, sizin də şəkilləri vermişdik. Bu da maraqlı bir şəkildir. Burada da, bəli, Vasif müəllim ox atmağı sirlərini mənə öyrədir. Çox çətin məsələ imiş Könül xanım. Mən hətta qolumun bu hissəsinin bütün damarlarını partlatmışdım o oxu atana qədər. Axşam gəldim, gördüm ki, bütün qolum qançır olub da. Yəni, bax, belə bir çox çətin məsələ imiş. Aha. Bu da görüşdəndir. Bu parlamentin qabağına parlamentin bizim qabağıdır, bəli, qazilərimiz bəli, gəlmişdi və şəhid ailələri gəlmişdi. Mənim ad günüm günüdür bu. Aa, bəli, mənim ad günüm günüdür. Gəlmişdilər mənə təbrik eləməyə. Ay, nə gözəl. Sağ olsunlar, gələn ayaqları var olsun. Aha. Bu bizim idmançımızdır, Rüstəm İmanzadə. Çox təəssüf ki, travma alıb çempionatda və əlil arabasına düçar olub. Hal-hazırda onun müalicəsi ilə biz məşğuluq. Türkiyədədir, müalicə alır. Çox sağ olsun, Mehriban xanım da bizə bu məsələdə çox böyük dəstək verdi. Xaricə ölkələrə göndərdiyi elədi və son olaraq indi hal-hazırda Türkiyədə reabilitasiya kursları keçir. Allah kömək olsun. Uğurlu inanın Könül xanım nəticələrdir. Həqiqətən də təşəkkürümü bildirəm Mehriban xanıma. Allah kömək olsun. Bu da atamla olan, evimizdə olan bir şəkildir. Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu da axıllar evinə getmişdi, orada olan bir şəkildir. Bu əmimiz, belə deyək, orada elə bil ki, bilmədim, mən də öz evladını mı gördü, ya nədirsə, elə qoymadı yanından tərpənim, elə dedi ki, yanımda dur. Bütün o tədbiri mən elə həmin əminin yanında oturmuşdum, elə qoymadı tərpənməyi, oradan olan şəkildir. Aba, görsün, bu şəkildə çox sevindim, seçdim bu şəkillərdən. Bəli, bu da Samuel Cook-un təşəbbüsü ilə çəkilən şəkildir. Özü ilə apardı bu şəkilləri, mənə də yəni, göndərmişdi. Apardı orada, onların böyük asasiyaları var, ora divardan yəni, onları asırlar da, çəkilirlər, onun üçün götürülmüşdü şəkili. Bu da rəhmətli yoldaşımdır. Allah rəhmət eləsin. Ölənlərinizi Allah rəhmət eləsin, Əhmədov Babək. Uzun illər Dövlət Təhlükəsizlik Xidmətində çalışıb, polkovnik rütbəsində təqaüddə idi və çox təəssüf ki, qəfildən həyatını dəyişdi. Bu barədə danışarıq biz, digər şəkildə. Bax, bu şəkildə maraqlı şəkildir. Bəli, bəli, bu da bizim Arbatan kəndində yaşayan sakinimizdir. Çox sevdiyim bir xanımdır, çox, o qədər pozitivdir Könül xanım, o yaşına baxmayaraq, inanın ki, işıq saçır qadın. Bu da atamız bəli, olan bəli, bu da atamla olan şəkildir. Bu da papadır. Bu sizin... Bu evlatlarımdır Könül xanım. Bəli, mənim dostum da oradadır. Allah bütün evlatları saxlasın. Orada sintez eləmişik. Uşaqlar bizdə əkizdilər. Körpəlik vaxtları ilə böyük vaxtlarını sintez eləmişik. Burada da bu ox atma. Bəli, bəli, ox atma. Baxdı.
Bu da görüş. Bu bizim şəhid atamızdır. Artıq həyatını dəyişib. Çox təəssüf, bir il yarım bundan qabaq həyatını dəyişib. O da çox pozitiv bir adamdır və bu şəhid atamıza Allah ulu öndərimizə ruhunu şad eləsin. Vaxtıkən ulu öndərimiz çox böyük köməkliyi göstərib. O bir bağ salmaq istəyirmiş və çətinliklərlə üzləşirmiş. Bağı da salmaq istəyirdi o məqsədlə ki, o bağın meyvəsinə hər kəs pulsuz faydalansın. Və teleqram yazıb ulu öndərə. Ulu öndər dərhal adam göndərib. Həmən deməli bizim bu şəhid atasının məsələsini həll eləyiblər və bağ salınıb və o da sonra o bağı Heydər Əliyev adı bağı belə vermişdi qeyri-rəsmi də öz Hüseyn də aləmində və indiyənə kimi də o bağdan faydalanırıq. Bu şəkil. Bəli, bu da yoldaşımın şəkilidir. Bəli, bəli, bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Aha, bu da şəhid atasıdır, Könül xanım, deməli, Cahangir müəllim Qaraşıb. Çox böyük bir şey oldu orada, qəribə bir hal oldu. İkimiz də eyni gündənik. İkimizin də doğum günü eyni gündür, aprel ayının 23-dədir və mən getmişdim onlarla görüşə, öz doğum günü getmişdim görüşə. Və gördüm ki, gülünlə, filanla məni qarşıladı. Mən də fikirləşdim ki, yəni, elə-belə yəqin ki, prosto gülünlə. Akası baxıb, görüb ki, biz eyni gündənik və gülünlə gəlmişdi görüşmə ki, biz sizinlə eyni gündəyik. Bu da görüşləndi, bəyəkli şəkildi. Bu şəkil burada da görüşdür. Bəli, Axıllar evində olan görüşümüzdür. Burada analardır. Aha, bu da qaqaşlardır. Bu da hərbi hissədən olan görüşümüzdür. Zəfər bayramı ərəfəsində getmişdik. Ədliyyə Nazirliyinin, Penitensiyar Xidmətinin hərbi hissəsidir. Əskərlərimizlə görüşə getmişdik. Bu da görüşdən çəkilir. Bəli, bəli. Bu da qazilərimizdə. Bəli, bu da zəfər günü ərəfəsində. Bu da çox bəyəndim bu şəkili. Bu iki qardaşlardır, ikisi də hərbiçidir, onlarla olan görüşdür. Bu da bizim Dürdanə xanımdır, bilirsiniz, Xocalı soyqırımında. Bizim efirdə də olur. Bəli, əziyyət çəkən xanımlarımızdandır. Dürdanə xanımın da bu günlərdə balasının xeyir işi oldu. Bəli, bəli, məni dəvət etmişdi, çox təəssüf ki, iştirak eləyə bilmədim. Bizdə bu yas mərasimi düşdü deyənə iştirak eləyə bilmədim. Siz qısa bir vaxtda ağır itkiləri yaşadınız, qısa bir vaxtda. Elədir. Atanız rəhmətə getdi. Atanız Azərbaycanımızın adlı sanlı ziyalarından biriydi. Hüquqşünaslarından biriydi, Ali Məhkəmədə çalışırdı. Bizim proqramımızda olan hüquqşünaslar, vəkillər kollegiyasının üzvləri, mən onları adlarım belə çəkə bilərəm. Arslan Mikayalov, İlqar Eyyubov, Qəhrəman Qarayev, sonra Tağı müəllim. Onlar sizin atanız haqqında, misal üçün mən onu tanımamışam, adını işitmişdim, tanımamışam. Amma onun haqqında, onun gördüyü işlər haqqında, onun insanlığından xeyləm danışdılar və söylədilər ki, Jalə xanım elə bil ki, onun əksidir, yəni onun yolunu davam etdirən birisidir. Allah onu rəhmət eləsin. Allah bütün cəmi ölənlərimizə Könül xanım rəhmət eləsin. Mənim üçün böyük şərəf olar, əgər mən atamın yolunu az da olsa davam elətdirə bilsəm, az da olsa. Təbii bilirsiniz, Könül xanım, hər kəs üçün atası əzizdir. Elə bir insan yoxdur ki, desin ki, mənim atam pis insan olub. Hətta pis insan olsa da belə ona evlat deyə bilmir. Heç kəs onu deməz. Amma mənim atam həqiqətən də gözəl insan olub. Mən bunu ürəklə deyirəm, çünki bizə tamaşaçılar baxır və mənim atamı və məni tanıyan insanlar baxır. Onlar hamısı təsdiq eləyə bilərlər ki, doğrudan da gözəl insan idi, böyük şəxsiyyət idi. O qədər sadə, o qədər inanırsınız, güləriz bir adam idi Könül xanım. Hamıya bu insan xoş aura saçırdı, hamıya. Və hətta rəhmətə getməmişdən qabaq bizim söhbətimiz oldu. Mənə bir vəsiyyət elədi mənim atam. Dedi ki, Jali, sənin əgər yanıva kimsə bu həyatda evladının hansısa bir məsələsi üçün gəlibsə, onu geri qaytarma. Səndən dedi, xahiş eləyirəm. Digər məsələləri özün bilərsən. Amma əgər evladı ilə bağlı gəlib səndən nəsə xahiş eləyirsə, onu xahiş eləyirəm, dedi, mənim xətrimə heç vaxt əliboş çalış qaytarmadı. Yəni, imkanın daxilində təbii ki. Mən dedim ki, papa, onsuz da fərq eləmir də. Yəni, kim gəlsə, mən çalışıram kömək eləməyə. Dedi, yox, evlad başqadır. Dedi, evlad başqadır. Hər kəsin, dedi, bu həyatda
gözünün ağı qarası onun evladıdır. Hər kəs hansısa çətinliyə qatlaşır evladı üçün, balası üçün. Dedi, balası insanı düşman qapısına göndərər. Yəni, yaralı yeridir hər kəsənin də, hər kəsənin müqəddəs yeridir onun evladı bir valideyn üçün. Məndən xahiş elədi ki, bəs, bax, bu sənə vəsiyyətim olsun. Mən də ümid eləyirəm ki, atama layiqli bir evlad olacaq. Atanız nədən rəhmətə getdi? Atam, deməli, Körüm xanım, iki dəfə korona keçirdi. Bu pandemiya dövründə korona keçirdi və koronadan sonra papada problemlər başladı. İmmunitetdə problemlər başladı. Sonra, deməli, səhhətində başladı problemlər və qan sistemində başladı problemlər yarandı. Tromblaşma və s. və ilaxır. Və artıq uşaq geriləmə başlayırdı papada. Biz hiss eləyirdik ki, əvvəlki o şux insan deyil. Mənim atam çox şux insan idi. Heç vaxt deməzdiniz ki, Fərhad müəllimin 67 yaşı var. Heç vaxt deməzdiniz də, həyata çox belə yaşam dolu bəli, insan idi. Və həmişə də deyirdi ki, 100 yaşına kimi yaşayacağım, 100 yaşına kimi yaşayacağım. Bir dəfə ad günündə dedi ki, özümə 100 il, ən azı 100 il ömür arzulayıram. Mən də dedim, güldüm, dedim ki, papa, niyə inirsən 100 il yaşamağı da? Yəni, 100 il etə monoqa. Güldü, dedi ki, sənin evə lazımdır, mən yaşamaq istəyirəm. Belə pozitiv adam idi. Koronadan sonra gördü ki, halı əhvalı o deyil. Və bir gecənin içində insult olur, beynə qansızma və komaya düşür. Komaya düşür və iki gün ərzində, bax, belə canını tapşırır Allaha. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Atanızın 40 mərasimi bitəndən bir az çox keçmədi ki, 3 ay çəkdi. Siz həyat yoldaşınızı da itirdiniz. 3 ay çəkdi, bəli. Yoldaşımda ümumiyyətlə heç bir xəstəlik. İndi atam haradasa bir yaşlı insan idi, haradasa nəsə bir təzik, şəkəri var idi və s. Yoldaşım ümumiyyətlə, Könül xanım, sağlam insan idi. Bir problemi, bir hansısa ağrıyan yeri, heç bir şey, yəni heç vaxt şikayəti olmayan bir adam idi. Və o da, bax, belə qəfildən, səhər yuxudan ayıldı mədə ağrısı ilə ki, mədəm ağrıyır, mədəm ağrıyır. Mən də dedim ki, yəqin soyuq olub çalışdım ki, bu təbii, deməli, Türkiyə çarələrlə filanla da şey eləyə ki, soyuq dəymədi yəqin. Elə 10 dəqiqənin içində, Könül xanım, o da apşırna infarkt. Diaqnozu belə qoydular həkimlər ki, apşırna infarkt keçirdi. Bu bir Allahın, mən elə düşünürəm ki, Könül xanım qismətidir, yazısıdır. Şəkil də efirdə təqdim olundu. Necə tanış olmuşdunuz onda? Biz ailəvi dost olmuşuq. Mən çox üzr istəyirəm, qayınlarıma günü bugünə qədər əmi deyə müraciət edirəm. Onlar mənim atamın dostları olub, biz ailəvi dost olmuşuq. Evin ən kiçiyi mənim həyat yoldaşım olub, məndən 10 yaş böyük olub. Və belə ailəvi münasibətlərdən, bax, bu bizim izdivacımız, yəni, ortaya gəlir. Yaş sizə mane olmurdu ki? Qətiyyən, Könül xanım, qətiyyən, tam əksinə. Babəkim məndən 10 yaş böyük olmağı həyatımda mənim o qədər müsbət tərəflərini göstərdi ki, o çox səbirli, Könül xanım, məndən fərqli olaraq, mən biraz səbirsiz insanam, çox təmkinli. Əsl bildiyiniz hərbiçi idi, əsl bildiyiniz hərbiçi idi. Hətta onun bir yaxın dostu var idi, o həmişə deyirdi ki, elə bil bu insana deyir, tərbiyə verməyiblər. O zatən doğulduğu gündən tərbiyəli doğulub, həmişə onun üçün elə deyirdi. Və o öz səbri ilə, təmkini ilə məndə həyatda o qədər düzgün yollar göstərib, Könül xanım. Həmişə mənə dost olub. Hər zaman mənim hansısa şıltaqlığımı, hansısa bir səhvimi, yəni belə qəbul edirdi ki, yaşın o yaşdır, mənim yaşıma çatanda düzələcək. Və həqiqətən də mənə dayaq olub, həqiqətən. Yəni, biz həyat yoldaşı deyilən o anlam ki var, anlayış ki var, o mənə həyat yoldaşı olub. Ona çox şeyləri borcluyam bu həyatda, yəni onu deməsəm, onun haqqına girmiş olaram. Onun üçün darıxırsınız yəni? Çox, Könül xanım, çox. Mən ümumiyyətlə negativimi heç kəsindən bölüşən adam deyiləm. Sevmirəm bunu. Yəqin siz də fikir vermişdiniz. Mən hətta yoldaşım, atam təzə rəhmətə gedəndə belə simamda onu heç kəsə bir uza vermirdim. Sevmirəm insanları negativ ötürməyi. Amma təbii ki, yəni ikisi üçündə hədsiz çox dərəcədə darıxıram. Çünki iki yaxşı dəyərli insanlar itirmişəm.
həyat yoldaşı ata olaraq bir kənara, amma məsləhət yeri miydilər, dayaq yeri miydilər, ya cəmiyyət üçün faydalı insanlar idi Könül xanım. Yəni belə insanlar indi artıq nadir hallarda olurlar. Cəmiyyət üçün faydalı idilər. Yəni qapısına gecə saat neçədə olur olsun gəlib biləcəyiniz, yəni məsləhət ala biləcəyiniz o müdrikliyə sahib olan bir insanlar idi ikisi də. Təbiidir ki, yəni mən darıxıram. Niyə peşmançılıq çəkirsiniz? Çox şükür, çox şükür, min şükür bu həyatda peşman olacağım bir məqamla hələ üzləşməmişəm Könül xanım. Onun üçün valideynlərimə minnətdarım. Hər zaman mən bunu vurğuluyuram ki, papaya da sağlığında deyirdim ki, o qədər sənə minnətdarım. Anama da deyirəm yenə də ki, o qədər sənə minnətdarım ki, bizi düzgün insan kimi böyütmüsən, bizi düzgün insan kimi yetişdiriblər, düzgün tərbiyə eləyiblər ki, bizim arxaya çönüb baxanda peşman olacağımız bir məqamlar yoxdur. Yəni, həyatda yalancı olaram, deyim sizə ki, Könül xanım, mən nəyəsə peşmanım. Səhvlər olub, təbii. Yəni, insan səhv eləyə gəlir, yaşayır, püxtələşir, yəni, müdrükləşir. Bu, normal bir haldır. Amma çox şükür peşman olacağım bir hadisəni üzləşməmişəm. Zəhlə xanım, bax, bu cür dayaqlarınız bir-birinin ardınca qısa bir vaxta getdilər. Özünüzü tənha hiss eləmirsiniz? İnanın, Könül xanım, sizlər, dostlar, əzizlərim, səlyanlılarımız, parlament o yoxluğu hiss elətdirmədilər. Qoymadılar ki, tək qalım. Qoymadılar. Yəni, günü bugünə qədər o zənglər, o gəlmələr, yəni elə gün olmur ki, mən evimdə tək olum. Olmur. Yəni, hər an, hər saat kimsə var. Kimsə gəlir, kimsə axtarır və yas mərasimlərinə o axınla gələn insanlar mənə inandırım sizə, Könül xanım, böyük bir motivasiya oldu. Mən özümdə fikirləşdim ki, yox, yəni həyat davam eləyir və mən davam etməliyəm. Həm də bayaq vurğuladığım kimi bizdə evdə ən böyük evlad mənəm və hamısı bacılardır, qızlardır, anamdır və evdə həmişə məni həm oğlan gözü ilə görüblər, həm qız gözü ilə görüblər xasiyyətimdən irəli gələrək. Çox ərköyün uşaq olmuşam, Könül xanım. İndi belə qarşınızda sakit oturan bu mülayim qıza belə baxmayın. Çox ərköyün olmuşam, həqiqətən. Hər iki nəslin, həm atam gilin, həm anam gilin, hər iki nəslin ilk nəvəsi olmuşam mən. Və təsəvvürünüzə gətirin ki, babalar, nənələr məni nə qədər ərköyün ediblər. Və bunu demək istəyirdim ki, ona baxmayaraq, məsələn, tənxalıq hiss eləmirəm indi hal-hazırda. Siz iki nəfər unutdunuz, qaqaşlar. Hə, qaqaşlar, qaqaşlar, mütləq şəkildə, təbii, birinci növbədə qaqaşlar. Qaqaşlar o mənim həyatımın bir ayrı bir hissəsidir. Sizin şəcərənizdə əkiz uşaqlar olur? Xeyr, olmayıb ki. Yoldaşınızın bəs? Xeyr, onda da olmayıb. Onda bu qardaşlar, belə deyək də, ilklərdir. Bəli, qardaşlar ilklərdir və biz bunu çox araşdırdıq. Özümüzə də maraqlı gəlirdi ki, bəlkə hansımızınsa siz dediyiniz kimi şəcərəsində bu olub. Gördük ki, yox, biz bildiyimiz qədər, gedə bildiyimiz qədər, araşdıra bildiyimiz qədər olmayıb. Və bu ilklərdir, qardaşlar. Və çox şükür ki, Könül xanım, evlatlarımdan da razıyam. Maşallah. Bəli, razıyam, yaxşı uşaqlardır. Biri ilə də dostam. Elədir. Yaxşı oğlandır. Heç deməsə deyim, o boyda oğlunuz var. Maşallah olsun, maşallah olsun. Niyə iki uşaqda artıq çox gözəl sualdır, Könül xanım. Deyim sizə, bunu məqsədli şəkildə mən eləmişəm. Evlatların tərbiyəsi mənim üçün o qədər önəmli bir faktordur, Könül xanım. Özüm o tərbiyəni görmüşəm deyənə, özüm o məhsuliyyətlə üzləşmişəm deyənə həyatımda. Çalışırdım ki, mən də evlatlarıma onu verə bilim. Bilirsiniz, evladı dünyaya gətirmək çox asan məsələdir. Amma onu cəmiyyət üçün yetişdirmək, onu yaxşı insan olaraq yetişdirmək, onun sabah ailə quranda, ailəsinə, evladına faydası olan bir şəxsiyyət kimi yetişdirmək, bu çətin bir məsələdir. Bu, çox böyük güc tələb eləyir. Yəni, bu, böyük bir diqqət, qayğı tələb eləyir. Və bilirsiniz,
uşaqların bir dövrü olur ki, yeni yetmə dövrləri ki, orada onları biraz zəbt eləmək çətin məsələ olur. Bax, o məqamlar mənim üçün çox önəmli olduğu üçün mən düşündüm ki, elə Allah özü belə lazım bilib, ikisini bir vaxta gətirib dünyaya, elə bununla da kifayətlənim. Mənim evladlarımdan soruşsaz, mənim haqqımda bir mənalı sizə deyəcəklər ki, bizim adamız çox sərt adamdır. Yəni, onlara qarşı həmişə sərt olmuşam. İndi, məsələn, müəyyən artıq yaşdan sonra artıq bilirəm ki, özləri pislə, yaxşını ayırt eləyə bilirlər. Həyatda görürəm, mövqeyləri düzdür. Artıq indən sonra mən onlarla dost münasibətinə yəni, keçmişəm. Amma müəyyən yaşa qədər çox sərt olmuşam tərbiyələrinə. Mən sizi yaxından tanıdığım üçün bir məqama toxunmaq istərdim. Biz qardaşlar, qardaşlar deyirik. Oğlanlarınızın neçə yaşı var? 23. 3, bəli. Ben bilirəm, istəyirəm siz özünü söyləsin. Nəyə görə soruşdum? Nəyə görə deymək istəyirəm? Bəlkə də heç kim inanmaz ki, sizin özünüz boyda oğlanlarınız var. Bunun da səbəbi odur ki, siz çox gənc ikən ailə qurmuşsunuz. Bəli, erkən ailə qurmuşsunuz. Və bunun da nəticəsi odur ki, özü cavan, övlad cavan, maşallah olsun. Amma inandırım sizi, Körünxam, həyatımda bilsiz nə qədər müsbət rol oynadı bu. Məsələn, mənim yaşda, məndən bir neçə yaş balaca, məsələn, xanımlar var ki, çox uğurlu iş xanımlarıdır, uğurlu məmurdular və gec ailə həyatı qurduqları üçün evladları ilə kariyeraları arasında qalırlar hal-hazırda. Çünki evlad da tələb eləyir diqqət, qayğı və ana nəvazişi və iş də tələb eləyir müəyyən məsuliyyət, diqqət. Və onlar iki, deməli, arada qalırlar. Amma mən üçün o problem artıq yoxdur. Mən müəyyən həyatımın bir hissəsini ailəmə tam sərf elədiyim üçün, artıq evladlarım böyük olduğu üçün, deməzdim, indi mənə ehtiyacları yoxdur. Yəni, bir körpə uşaq kimi artıq o səviyyədə ehtiyacları yoxdur. Sırf rahat indi öz kariyeramdan, öz həyatımdan, öz deməli, işlərimlə məşğul oluram. Eyni zamanda qeyd etmək istərdim. Allah rəhmət eləsin Babək müəllimi. Babək müəllimi ən böyük müsbət cəhəti bilirsiniz nədir? O sizinlə erkən nigah olub da. Bəli. Amma ondan sonra o bəzi bəylər kimi, yox evdə otursun, artıq ərə getdi, qoy uşaq dünyaya getsin. Elə bil ki, bunun vəzifəsi budur. Ərə get, ərə bax, uşaq dünyaya getir, vəssalam. Amma o sizin üçün şərait yaratdı. O sizin imkan verdi ki, o potensialı sizlə gördü ki, bu cəmiyyət üçün nəyisə edə bilər, insanlar üçün nəyisə edə bilər, ziyalılarımızın sayı da artacaq, bir ziyalı xanım da olacaq. Elə bil ki, o bugün oturub sabahı düşündü. O sizin üçün şərait yaratdı. Evet. O sizi sıxsaydı. Mənə elə gəlir ki, siz indi bu saat Jalə Əhmədova kimi tanınmayacaqdınız. Tamamilə doğru. Düzdür, atanın öz rolu var. Amma qız ailə qurduqdan sonra artıq bütün səlahiyyət keçir o ailənin başçısına. Atanızı Allah rəhmət eləsin, söylədiniz ki, ailəvi dost olmuşsun. Demək, onun dost seçimi də uğurlu bir dost seçimi olub. Elədir. Başa düşürsünüz. Elədir ki, və onun nəticəsi sağlam ailənin təməlinin qoyulmasıdır. Sağlam ailə. Çox təəssüflər olsun ki, indi bəzən elə dostlar arasında qurulan nigahlar belə pozulur. Amma şükür Allah ki, sizin çox gözəl ailəniz olub, övladlarınız dünyaya gəlib, övladlarınız da maşallah ilə atası kimi öz sözünü belə necə deyim, çox sevdim onları, çox. Çox təşəkkür edirəm, Körünxam. Allah bütün evladları saxlasın və çox düzgün vurguladınız ki, yoldaşım mənə bu şəraiti yaratmasaydı, mənim daxilimdə olan xasiyyət, potensial elə orada da bitəcəkdi. Çünki biz ailə quranda mənim atam məni qarşısına otuzdurdu və dedi ki, artıq atan da, anan da, ailən də hər bir şeyin həyat yoldaşındır və onun ailəsidir. Və eyni münasibətlə də mən yoldaşımın ailəsində üzləşmişəm, Körünxan. Bu, mənim böyük bir xoşbəxtçiliyimdir. Yəni, mənim həyatda valideynlərimdən sonra hətta onlar qədər sevdiyim insan mənim qaynanamdır. Mənə o qədər o gözəl bir münasibət bəsləyib ki, Körünxan, mənə əsl analıq eləyib. Jalə xanım, bir də bir məqama toxunmaq istərdim. Həyat yoldaşınız rəhmətə gedən sonra biz sizinlə dəfələrlə telefonla danışdıq. Və sizdən dəfələrlə soruşdum ki, Jalə xanım,
Biz Bakıda siz nə vaxt olacaqsınız, mərasim nə vaxt keçiriləcək, Dünya Televiziyasının rəhbərliyi ilə birgə ora gəlmək istəyirik. Çox xoşuma gələn, mən nə qədər də müasir olsam, amma bəzi şeylər var ki, onu qəbul etmirəm. Necə deyim, televiziyada işləyirəm, göz qabağındayam. Amma elə şeylər var ki, onun televiziyaya, onun vəzifəyə, onun bəli, parlamenti aidiyyatı yoxdur. Bəli. Yəqin razılaşarsınız. Tamamilə doğru. Düzdür, bəzi xanımlar var ki, bunu önə çəkir. Amma mənim üçün ailə birincidir. Bir mənalı. Bu mən belə düşünürəm. Və mən sizinlə telefonla danışanda dedim ki, siz Bakıdan mərasim verəcəksiniz. Siz dediniz ki, bacı bilirsən, mənim üçün əsas onlardır. Onlar nə desə o olacaq. Onlar öz ailələrini, üzvlərini itiriblər. Mən həyat yoldaşımı itirdim. O öz övladını itirib. O nə desə onun sözü qanundur. Hələ bir fikir söyləmirlər. Sonra yenidən biz sizinlə əlaqə saxladıq. Dediniz ki, Könül xanım, məsləhətdir ki, mən burada olum. İnanın ki, siz, mən bu, bax bununla bağlı həm televiziyada da söhbət oldu sizin haqqınızda, başqa bir yerlərdə də söhbət oldu. Dedim, insanın tərbiyəsinə baxın, insanın böyüklüyünə baxın. Düzdür, millət vəkilidir, yəni artıq belə cəmiyyətdə tanınan bir simadır, seçilənlərdən biridir. Amma onun üçün o evin qapısından çölə çıxdıqdadır. Evdə isə o ailənin gəlinidir. Evdə o ailədə kiçik sayır özün. Fikirləşir ki, evdə böyük sözün düşsün. Qoy, onlar fikirlərini söyləsin. Mən çöldə millət vəkiliyəm. Evdə isə o ailənin gəliniyəm. Onlar nədirsə, o da olacaq. Siz inanın mənə, biz eyni nəsli nümayəndələriyik. Mən sizə bir söz deyim. Mən bununla, belə necə deyim, belə böyük-böyük danışmaq olmasın. Sadəcə o bir söhbət edirik bir yerdə. Çünki eyni hisləri mən də yaşamışam. Yəni, olub. Mənə elə gəlir ki, biz bu addımımızla öz böyüklüyümüzü, öz tərbiyəmizi, öz insanlığımızı göstəririk. Eyni zamanda nümunə göstəririk. Bəli. Nümunə. Sabah mənim evimə gələn gəlin də bilməlidir ki, nədir, necədir və necə bəli, olmalıdır. Düzdür mü? Tamam, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Tamamilə düz deyirsiniz. Razıyam sizinlə. Neçə dəqiqəmiz var? Allah, bitti vaxtımız. Bitti, necə oldu bitti? Mənim suallarım qaldı, imza kitabımıza tez imza atın. Vaxtımız bitti, əzizim. Atam bacı, ataq, ataq. Allah Allah, necə oturduq, söhbət etdik. Vaxt bitti, mən istərdim bizim imza kitabımızda sizin imzanız olsun. Mütləq şəkildə, mütləq şəkildə. Bu da qələm, buyurun. Allah, Orxan, sən mənə niyə demədin? Mənim suallarım qaldı, yazım. Bura yazım, yəni ürək sürüləndi, iki cümlə ilə. Hörmətli televiziya tamaşaçıları, hal-hazırda studiyamızda Milli Məclisin deputatı Jalə xanım Əhmədova. Əhmədova öz imzasını bizim imza kitabımıza qoyur. Üz-üzə proqramında iştirak edirdi. Bugünkü proqramımızın qonağı idi, ikinci qonağı idi. Bir daha mən təşəkkürümü bildirmək istərdim Jalə xanıma. Amma vaxt elə gəldi, keçdi ki, bizim hələ veriləcək suallarımız qaldı. Jalə xanımdan soruşacaqdım, güclü xanımsız, bu barədə eşitmək istəyirdim onun cavabını. Bundan əlavə, qadının gücü nəyə qədərdir, hansı səviyyəyə qədərdir, onu soruşacaqdım. Soruşacaqdım, qadın susanda nə baş verir? Bax, bu sualımda cavabsız qaldı. Qadın danışarkən ondan ehtiyat etmək lazımdır, yoxsa susarkən ehtiyat etmək lazımdır? Susarkən. Susarkən. Qadının sevgisi güclü olur, yoxsa bəyin sevgisi güclü olur? Hansı bəyin.
bəyin sevgisi güclü olur. Görürsünüz, tez-tez suallarımı verdim. Suallarımla sizi yormadım ki. Estağfurullah, çox xoş oldu. Hansı sualı məndən gözləyirdiniz? Nə sual gözləyirdimsə, hamısını vermişsiniz zaten. Ailəm, mənim şəxsiyyətim. Çox təşəkkür edirəm. Çox sağ olun. Özünüzü sual verirsiniz. Vaxtım yoxdur. Məni sualınız var. Sizə sualım yox, sizə arzum var. Hər zaman, bax belə kollektivinizə, belə güləriz, mehriban, belə peşəkar qalmağınızı arzulayıram. Buna cəmiyyətimizin böyük ehtiyacı var. Çox sağ olun. Sağ olun. Sonda gəlin birgə şəkil çəkdirək. Mütləq, mütləq. Şəkillərimiz çoxdur. Jalə xanımla bugünü xatırladacaq bir şəkilimizdə olsun, zəhmət olmasa bura. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtı sona çatdı. Bəli, bugünkü proqramımızın ikinci qonağı Milli Məclisin deputatı Jalə xanım Əhmədova idi. Sabah eyni vaxt, eyni məkanda sizinlə görüşə gələcəyik və gəlib söyləyəcəyik. Bakı vaxtı ilə saat 15-dir. Efirdə isə üz-üzədir. Jalə xanım, təşəkkürlər. Çox sağ olun. Mən təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım, çox sağ olun. Sağ olun. Təşəkkürlər. Salamat qalın.